iştirak edirik. Burada 3 nəfər iştirak edirik və qoşulanlar var bizdə, Skype vasitəsilə qoşulanlar var. Qurban bəy qoşulub, Tahir bəy Abbaslı qoşulub, İlham Aslanoğlu qoşulubdur və burada da digər dostlarımız var. Bu gün haqqında uzun uzadı danışmadan icazənizlə toplantımızı Azərbaycan şəhidlərinin və Xocalı soyqırımının qətliamı nəticəsində dünyasını dəyişən şəhid olan insanlarımızın xatirəsinə, deməli saygı duruşuna və həm ixlas oxumaqla başlayalım. Allah bütün şəhidlərimizin ruhlarını şad edəsin. Gündəlik kimin nə təklifi, fikri varsa buyursun. Mən istərdim dünənki bizim verilişdə Xəz Elçi bəy ilə bağlı o yaranmış vəziyyəti bir müzakirə çıxaraq ki, dünən nə baş verdi, niyə baş verdi? Ki, bundan sonra belə şeylər təkrarlanmasın efirdə. Bir də mən üzr istəyirəm, mən də belə bir təklif eləyərdim ki, bilirsiniz ki, bu günlərim Prezidentin mətbuat konfransı olubdur. Ondan əvvəl də şəhid ailələrlə görüşdə onun çıxışı olubdur. Buna da bir, əgər mümkün olsa, bir reaksiya, bir müzakirə olsa, qısa da olsa, sabahda nə vaxtsa, acil bunda daha geniş yəqin müzakirə olunur. Və bir də Ermənistanda hal-hazırki vəziyyətlə bağlı. Həm dünən baş verənlər, həm bugün, indiyə qədər baş verənlər, bir də qısa məlumat verim ki, hətta Amerikada ermənilərin dəsən böyük bir mitingi təşkil olunubdur. Çox maraqlıdır ki, Amerika erməniləri Ermənistanın o qərargah rəisinin tutduğu mövqeyi dəstəkləyiblər. Yəni, məndən də bu qədər belə məlumat. Oldu. Təşəkkür edirəm. Başqa kimin nə təklifi var? Tahir bəy, təklifiniz var? Mümkün olsa, keçən dəfə mən qoşulmamışdım. Yəni, o bizim xalq hərəkatının fəaliyyəti haqqında belə yanlış fikirlər var idi. Onu bir də, əgər ehtiyac olsa, bir iki kəlmə söz deyərdim. Nədir ki, o yayın edəcəksin? Məxsusən Azərbaycan Xalq Hərəkatında nəticə olmadığı haqqında söhbət getdi və maliyyə təşəkkür. Bugünkü günü ilə bağlı iclasımızın bugün keçirilməsi və Xocalı soyqırımının anılması məsələsi nəzərdə tutulmuşdu. Bununla bağlı yəqin ki, bir açıqlamamız olacaq. Bu açıqlamadan əvvəlində biraz baş qarışıqdır, bir neçə tədbirlər olub ardarda. Ona görə də açıqlama günün sonuna olacaq. Azərbaycan Xalq Hərəkatı adından, Plastik Xalq Cəbhəsi Partiyası adından bu açıqlamanı edəcəyik. Bu günlə bağlı, günün mahiyyəti ilə bağlı, tarixi ilə bağlı hər kəsin kifayət qədər məlumatı var. Qısaca bir neçə kəlmə deyirəm, yəni nəzərdə tutulduğuna görə, bu günümüzdə 26-sında toplantımız olduğuna görə, məsələ ilə bağlı bildiklərimizi bir daha deyək bir-birimizə və konkret olaraq mövqeyimizi deyək. Hazırki durumda bugün 29-cu il dönümüdür, anım günüdür Xocalı soyqırımının. Hər kəs istərdi ki, bütün Azərbaycan vətəndaşları, hətta bu 44 günlük müharibədə bizə mənəvi, siyasi, diplomatik dəstək verən Türkiyə Cumhuriyyəti Cumhurbaşqanı da xüsus olaraq demişdi ki, mən doğum günümü Xocalıda qutlayacağım və biz də arzulayırdı ki, belə olsun. Hər kəs istəyirdi ki, bu anım tədbiri Xocalıda keçirilsin. Təəssüflər olsun ki, güldən siyasətin nəticəsi, hal-hazırki durum bizim bu tədbiri yenə də Azərbaycan insanının Xocalı prospektində, Bakı şəhərində qeyd etməsi ilə başladı bu gün. Buna təəssüf hissi ilə qeyd edirik. Hər kəs bilir ki, Xocalı soyqırımını törədənlər Ermənistan rəhbərliyi, indiki, bugünkü rəhbərliyi yox, ondan öncəki rəhbərliyidir. Və bu məsələdə konkret olaraq cinayətkarların adı bəllidir və bir faşist hərəkəti törətmişdilər. Erməni faşizmi bu Xocalı soyqırımını törətmişdi, hər zaman bunu demişdi və Xocalı soyqırımını törədənlərin içərisində Rusiyanın həm mata atıcı alayı vardı, 366-cı alayı və Rusiya birbaşa bu məsələdə iştirak edirdi. Xocalı soyqırımının törədilməsində iştirak edənlər ermənilər və Kreml idi. Birbaşa bu məsələ belə idi. Və vaxtı içəndə bununla bağlı çoxlu söhbətlər oldu bu məsələ. Xocalı soyqırımından sonra Azərbaycanda hakimiyyət dəyişikliyi baş verdi, komissiya yaradıldı. Ayaz Mütəllibov istifaya getdi. Yaradılmış komissiya müəyyən işlər gördü. Tarix yazıldı. Sonra şu vaxtlarda Xocalıya ədalət deyib bir sıra tədbirlər keçirildi. Bu tədbirlərin sırasında da ondan artıq, bugün İlham Əliyevin verdiyi məlumata istinadən ölkə Xocalı soyqırımını tanıdı. Yəni bununla bağlı. Amma kifayət qədər işlər görüldü. Ona görə də bütün bu məsələlərlə bağlı hal-hazırda biz AXH olaraq da
her birimiz vətəndaş olaraq da Xocalı soyqırımının 29-cu anım gününü yenə də əvvəlki illər kimi Bakıda qeyd etməli oluruq. Bugün hal-hazırki durum elədir ki, Rusiyanın işğalçı sülh məramlıları Qarabağda yerləşdiyinə görə, Xocalı işğaldan azad olunmadığına görə və hələ bu bəs deyil deyə getdikcə 1960 nəfərlik deməli bu işğalçı sülh məramlılarının sayı artdığına görə, bu da bəs eləmədi, hələ indi 102. ordunun deməli Azərbaycan sərhədlərinə, Ermənistanın sərhədlərinə qorunmaqdan yerləşdiyinə görə hal-hazırki durum belədir. Buna görə də dünyada hansı dövlətlərin Xocalı soyqırımına münasibəti necədir? Dünyada bu məsələyə, Xocalıya ədalət məsələsinə münasibət necədir? Xocalı ilə bağlı Ermənistanın deyək ki, mövqeyi və konkret nəzəri baxışı necədir? Rusiyanın nəzəri baxışı necədir? Bunlar ayrı bir məsələdir, amma Azərbaycan özü özündə güc tapıb başladığı işi ləyaqətlə, şərəflə, qələbə ilə başa çatdırmalıydı. Təəssüflər olsun ki, bu baş vermədi. Ruhuşa olsun dedik şəhidlərimizə və Xocalını andıq. Xocalı ilə də bağlı, yəqin ki, açıqlamamızda da dediyimiz və demədiyimiz məsələlər də olacaq. Təşəkkürlər, başlanğıc üçün bu qədər. Kimin bu məsələ ilə bağlı sözü var? Sadəcə bir şey unutdum, bayaq qeyd eləmişdim bura. Bir də o mətbuat konfransını, yəqin ki, sizə baxdım da, orada bir də o Azərbaycan Respublikası Prezidentinin yanından çıxması müzakirələrin içində mütləq buna da münasibətlidir. Azərbaycan Respublikasının prezidenti bildirdi ki, bizə İskəndər raketləri atılmayıb heç vaxtı, sadəcə olaraq Paşinyan orada publik olaraq belə bir bəyanət edir. Məsələ gələndə bunu müzakirə edərik deyil, Ənbəy. Bəli, bəli. Müsahibəsini axı ayırdınız, təşkil ediniz. Təşəkkürlər. Tahir bəy, sözü var mı? Nizam bəy, sözü var mı? Təşəkkür edirəm hamıza. Deməli, belə, İctimai siyasi vəziyyətin ikinci məsələ və qarşıda duran vəzifələr. Təbii ki, bu məsələlərin içərisində Qurban bəyin təşrif etdiyi Elçi bəylə bağlı dünən Nizami bəyin başlatdığı məsələ və buna münasibət bildirəcəyik. İlham bəy təşrif edir mətbuat konferansı, İlham Əliyevin öz adaşının mətbuat konferansı və şəhid ailələrə görüşü. O cümlədə də Ermənistanda baş verənlərlə bağlı məsələ. Tahir bəy də təşrif edir ki, AXH-nin fəaliyyəti haqqında keçən dəfə qoşulmayıb, yaxud danışmayıb, indi onunla ağırlı fikir deyəcək bu məsələlər. İctimai siyasi vəziyyət günün əsas məsələsi bugün bizim hazırki durumumuzdur. Azərbaycanın vəziyyətidir, İctimai siyasi vəziyyətidir. Bugün və bundan sonra olası məsələlərdir. Bu da ondan ibarətdir ki, biz hələ ki bunu qeyd elədik. Xocalı soyqırımını yenə də anım gününü Bakıda qeyd edirik. Bundan o tərəfə bir addım ata bilmirik. Və İctimai siyasi vəziyyətimizin ən bariz nümunəsi, göstəricisi budur. Kimin bu məsələ ilə bağlı, İctimai siyasi vəziyyətlə bağlı, yəni o bayaqçı məsələlər, cari məsələlərdir, xatırlatdığım məsələlər, əlavəsi fikri demək istədikləri varsa buyursun. Hər kəs keçirdik. Buyurun, Qurban bəy. İctimai siyasi vəziyyətlə bağlı mən xüsusi şey gedirmək istəyirəm ki, bizdə nə qədər də kənardan belə stabillik görüntüsü yaradılsa da, ölkəmizdə məndə olan məlumatlara görə gələn mesajlar, yazılar, izləyirəm mən sosial şəbəkələri, imkanım olduqsa, ölkəmizdə olduqca gərgin bir, belə deyək də, məşhur söz var, tufan qabağı sakitlik. Elə bir hal var, adamlarda narahatçılıq var. Bir tərəfdən pandemiyanın bu qoyduqlu qaydalar, nəticələr, bu tərəfdən hakimiyyətin yenə mahvədən əvvəlki qaydada öz siyasətini davam etdirməsi, rüşvət xorluğun tüyğən eləməsi, yəni bir sözdən xalqın haqqında rejim düşünmür. Bu da əhalidə çox böyük gərginlik yaradır. Bir faktor budur. İkincisi, Rusiyada gedən prosesdə artıq dünya ictimaiyyətində belə fikir yaradıb ki, tezliklə Rusiyada dəyişiklik ola bilər. Rusiya çökə bilər. Rusiyada böyük bir iqtisadi böhran başlaya bilər. Ordu prosesi başlayarsa Azərbaycana mütləq təsir edəcək. Yəni, onda Azərbaycan xalqının qarşısını heç kimsə bilməyəcək. Çünki Azərbaycanda baş verən hadisələrdə Rusiyanın barmağını hamı istəyirik bilir. Üçüncü faktor Ermənistan faktorudur. Ermənistanda bu baş verən hadisələr necə qutaracaq? Təbii ki, onun da nəticəsi Azərbaycana təsir edəcək. Bu baxımdan biz bütün bu faktorları nəzərə alaraq, təşkilat olaraq hazırlaşmalıyıq. Baş verə biləcək istənilən o ekstremal situasiya biz hazır olmalıyıq ki, xalq kör təbii duza kütlələr çıxa bilər, kör təbii üsyanlar ola bilər, hər şey ola bilər ki, xalq kütləsini idarə eləməyə biz indidən özümüzü hazırlamalıyıq. Bu barədə bunları demək istəyirdim mən. Buyurun. Təşəkkürlər. Başqa kimi? Mən qısa olaraq bildirəcəm, Tahir bəydən də üstürəm, bir mağdala. Deməli, bax, o ictimai siyasi vəziyyətlə bağlı müzakirələrimizi aparanda, indi bəzi yoldaşlarımız da bizim o üzrlü səbəblərini iştirak edə bilmirlər.
Mən çox istəyərdim ki, həm Rusiyadan alınan o obyektiv məlumatlarla bağlı, indi Qurban bəy dedi Rusiyada böhran başlayacaq, amma Rusiyada artıq o ekonomik, iqtisadi böhran çoxdan artıq başlayıbdır. Orada vəziyyət mənim də bildiyim qədər bizim hörmətli Rəhim bəy Qaziyevdə gündəlik Rusiyadan çox ciddi məlumatlar var. Mən istəyərdim ki, elə bax bu iqtisadi siyasi məsələlər müzakirə olunanda, bugünkü bu Azərbaycan cəmiyyətinin və həyat tərzinin müzakirə olunanda Rəhim bəy də bax bu müzakirələrdə iştirak eləyir. Təbii ki, bu təsirat komitəsi üzvü deyil, amma əgər bunun bir yolu varsa, onun da iştirak eləməyə çox yaxşı olardı. Çünki elə bir vəziyyətdir ki, həqiqətən də Rəhim bəy kimi bizim bir siyasi figura çox ehtiyacımız var. Gəlib burada həm müzakirələrdə iştirak eləyir, həm də onun aldığı məlumatları bizlə burada bölüşə bilər. Məndən bu qədər. Təşəkkür edirəm. Təşəkkürlər, sağ olun. İşğaldan azad olunmuş bölgələrlə bağlı, istərsə də xarici siyasətlə bağlı Azərbaycan Prezidentinin verdiyi bəyanatlar ürək açan deyil. Özsüz ki, burada Rusiya faktoru mühüm rol oynayır. İstənilən bir məsələdə, yəni beynəlxalq məsələlərlə bağlı Rusiyanın mövqeyi nədirsə, Azərbaycan iqtidarının da mövqeyi odur. Bunu təkrar eləməyə ehtiyac yoxdur. Bütün məsələlərdə bugün bu cür reaksiya verilir. Amma Rusiya müharibədən keçən 100 gün artıq tamam oldu. Əldə olunmuş razılaşmaya, o bəyannaməyə nə Rusiya, nə Ermənistan, nə də Azərbaycan dövləti əldə olunmuş razılaşmanın heç bir bəndinə əməl olunmur. Yəni, Azərbaycanın əleyhinə bütün məsələlər həll olunur, lakin Azərbaycanın dövlət başçısı da bundan məmnunluğunu bildirir ki, hər şey normaldır, qaydasındadır, amma heç nə də ürək açan deyil. Nə İşğaldan azad olunmuş torpaqlarda Azərbaycan əskərinin, Azərbaycan dövlət qurumlarının heç bir strukturu, fəaliyyət göstərməsi haqqında rəsmi bir məlumat yoxdur. Dünənləri Türkiyə Xəbər Global kanalının jurnalisti idi, səhv eləmirəmsə, qadın jurnalist Laçın dəhlizinə qədər getdi və Laçın dəhlizini də keçib oradan o tərəfə hara getdiyi haqqında artıq veriliş göstərmədilər. Bizim jurnalistlərimiz, mətbuat işçilərimiz demək olar ki, işğaldan azad olunmuş heç yanda heç bir çəkiliş edə bilmirlər. Real məlumatı ortaya qoya bilmirlər. Burada dövlət sirri olan bir şey yoxdur. İstər Ermənistan, istər də Rusiyanın jurnalistləri, müxbirləri gəlib oradan istədikləri çəkilişi çəkib aparırlar, istədikləri məsələyə münasibət bildirirlər. Amma Azərbaycan dövlətinin buradan bura öz ərazisində gedib çəkiliş çəkməyə, hər hansı bir məsələnin, problemin haqqında məlumat verməyə ixtiyarları yoxdur. Bu da o deməkdir ki, bütün məsələlər Rusiya tərəfindən bir mənalı şəkildə idarə olunur. Azərbaycan hökumətinin heç bir ixtiyarı yoxdur ki, həmin bölgələrdə nə bu mətbuat xidməti ilə bağlı bir fəaliyyət göstərsin, görüləcək ilə bağlı bir nəsə danışsın. Amma Ruslar da bütün hesablayıblar öz siyasi nəticələrini ona ki, Rusiyanın bütün qüvvələri həmin bölgələrdə tam yerləşdirildikdən sonra istənilən şəkildə Azərbaycana istədikləri münaqişənin yaranmasına şərait yaradacaqlar və o cümlədən də nəzərə alsaq ki, bizim işğaldan azad olunmuş ərazilərdə 100 gündə 100 addım iş görülməyibdir. Biz 30 ildə gözləməli deyilik ki, orada hər hansı bir tender vasitəsində hansısa şirkət, ölkə, nə bilim, qurum gəlib, el tikəcək, abadlıq yaradacaq. Bunu gözləmək, mənim fikrimcə, belə bir işlər görülməyəcək, deyilənlər söz olaraq qalacaq o vaxta qədər ki, Rusiya bütün istiqamətlərdə necə deyirlər, öz niyyətlərini həyata keçirənə qədər bu sabitliyi qoruyub saxlayacaq. Ondan sonra ortaya çıxacaq istənilən münaqişə nəticəsində İlham Əliyevin deyəcəyi bir söz olacaq ki, bax, bu səbəblərə görə biz böyük
planlar hazırlaşmışdı, tenderler qurmuşduq, nə bilim orada inkişafla bağlı bu işleri görəcəkdik. Lakin bu münaqişənin nəticəsinə görə bunları həyata keçirdə bilmirik. Bu da bəri başdan mənim bu suskunluqla, bu durğunluqla bağlı şəxsi qənaətlərimdir ki, Azərbaycan dövləti işğaldan azad olunmuş yerlərlə bağlı heç bir iş görmək fikrində deyil. Ona görə ki, onun o yerlərdə iş görmək səlahiyyəti yoxdur. Bax, bu müsahibədə də bütün məsələlərdə Rusiya 27 sentyabrdan bəri məsələlərə münasibət bildirə-bildirə gəldi bu mətbuat konferansında. Rusiya ilə bu məsələləri razılaşdıq, Rusiya ilə bu addımları atdıq. Nə bilim, oradan Rus jurnalist dedi ki, 29 dəfə sülh çağırışına cəhd eləmişsiniz, Ermənistan buna müsbət cavab verməyib və s. və ilə axır. Amma nəticədə də nə sülh var, nə də müharibə. Bir anlaşılmaz vəziyyət hökm sürür, Rusiya orada öz istədiyini edir, Ermənistan orada öz istədiyini edir, özü də o dırnaqarası Arçaq dediyimiz respublikası istənilən şəkildə özünün dövlətçilik ənənələrini möhkəmləndirir, gücləndirir. Bununla da bağlı Azərbaycanın yetkili qurumları, dövlət strukturları hamısı ağzına su alıb oturub bir kəlmə də olsun danışır. Bax, bu məsələlər gətirib ora çıxardıb ki, biz 29 ildən sonra güya Ermənistan üzərində tam qələbə qazanmışıq, kapitulyasiya aktına qol çəkdirmişik, amma Xocalıda gedib o şəhidlərimizi, şəhid olduğu yerləri hətta necə deyirlər, bir günlük də olsa yerində ziyarət edə bilmiriksə, demək bu deyilənlərin hamısı boş sözlər, başqa bir şey deyil. Sözsüz ki, bu məsələlər dəllidir, hamısı aydındır, amma bizim də görəcəyimiz işlər ondan ibarət olmalıdır ki, çalışmalıyıq. Mən dəfələrlə demişəm, Rusiyanın hazırladığı Azərbaycanın əleyhinə hər hansı bir o gizli məqamlara hazır olaq və buna da mütləq və mütləq Azərbaycanda fəaliyyət göstərən qurumların, indi biz o siyasi qurumlar bəllidir, hərə öz arşini ilə ölçür bütün məsələləri, amma yollarını axtarıb birlikdə bu məsələlərə reaksiya verməyin yollarını tapmalıyır. Mütləq bu istiqamətdə işlər görməliyik. Təşəkkür edirəm, sağ olun. Allah razı olsun ki, 8 dəqiqə danışdıq. İki məsələyə münasibətdir demək istəyirəm. Paşinyanın bəyanatına bir də Orqunluqdakı vəziyyətə. Bildiyimiz ki, kimi Paşinyan bəyanat verdi ki, Rusiyanın İskəndər raketləri atəş atanda partlamır. Bir də orada 10% məsələsi dedi, ya da 10%-i partlayır. İlk baxışda bu diletant çıxışına oxşuyur. Rusiya mətbuatı da bunu belə buldu. Çünki raket atanda raket ya partlayır, ya da partlamır. Yani bu 10% məsələsi nədir? Köməyə elə bir Rus eksperti gəldi. Məsələ aydın oldu ki, həqiqətən Ermənistan tərəfindən Azərbaycana müxtəlif raketlər atılıbdır. Onların deməli, İskəndər də olubdur. Bəs bu 10% məsələsi nədir? 10% məsələsi odur ki, bu da Paşinyanın dediyinin dəqiq olduğunu bizə çıxardı. Yəni o deməkdir ki, ermənilər bizim əraziyə 10 dənə raket atırlarsa, bizim hava hücumundan müdafiə qüvvələrimiz onun 9-unu vuruqlar, 20 vura bilmirlər. Bu eləyir 10%. Və Paşinyan da o fikrini niyə qərbçiliyə saldılar? Çünki Rusiyanın hərbi sənaye kompleksini Paşinyanın bu fikri köktürür. Əvvəldən o kompleks kökə-kökə gəlirdi. Türkiyənin Suriyanın şimalında, Libyadakı döyüşlərində, xüsusilə də bizim 2-ci Qarabağ müharibəsi döyüşlərində. Məsələm tərəf. İkinciniz, son vaxt ordumuzun içərisindən boşa gəlməyən xəbərlər gəlir, təchizatla bağlı. Əsgərlərimiz, zabitlərimizdən çoxlu
bəhər gəlir ki, bunlara baxmırlar. Onların təhsilatı bərbat vəziyyətdədir. Biz də ölkə rəhbərliyi də elə şuarçılıqla məşğuldur. İndiyənə qədər müharibədən keçən bu deyək ki, dinç yanaşı yaşamaq dövründə, müharibəsiz dövrdə bu məsələlərin hamısını həll etmək olardı. Çox təəssüf ki, bunlar papağı küləyə verdilər. İndi Ermənistandakı bu hadisələr genişlənsə, Qafqazı əhatə eləsə, onda görün bir nəzəriyyətdə olacaq. Bu iki məsələni nəzərdə tutmaq istəyirik. Qasımda görə sağ olun. Təşəkkürlər. Deməli, gündəliyimizin əlavə bu cari məsələlərdə Nizam bəy xeyli danışdı və ikinci bu deyiləsi məsələlərlə bağlı xeyli danışdı. Və bu məsələlərlə bağlı. Deməli, dünən məlumat üçün deyək ki, arzılıqla deyək də bu məsələləri vaxt biraz səmərəli olsun deyə Nizam bəyin təşrifi ilə bağlı deyirəm. Dünənki verilişin bir hissəsində deməli, Qurban bəy müqayisə aparanda və Nizami bəy də biraz belə çətinliyə düşəndə mən onu buradan çıxarmaqdan ötürü zəng elədim Nizami bəyə. Onu deyəsən Qurban bəy sizləmişəm, fərqli attım deyəsən sonra, verilişdən sonra. Və zəng elədim ki, sən bu məsələdə müqayisəni qüsurlu olmağını deyə, müqayisənə görə cavab ver. Nə üçün bunu dedin? İndi əsas təşrif müəllifi Qurban bəydir deyə, gündəliyə çıxarıb deyə, özü danışsın, sonra mən əlavə danışım. Təşəkkürlər, buyurun Qurban bəy. Mən istəyirəm, hamı bir şeyə qəbul eləsin. Biz əgər siyasətlə məşğuluqsa, siyasətimiz qayda qanunları var. Biz onu əməl eləməliyik. Biz xalqımızı düzgün maarifləndirməliyik. Mən dünənləri, baş verən iki hadisəni müqayisə eləmək istəyirəm. Deyirəm, bu günləri İrəvanda baş verən bir hadisə var. 493-cü ildə də bir hadisə var. Mahiyyətsə eynidir. Arxasında duran qüvvə eynidir, Rusiyadır. Birində nəticə belə olur, birində bu hadisələr baş verir, hələ də davam edir. Paşinyan dirəşir, xalqı çıxarır üstələrə. Bu bir siyasi davranış modelidir, nümunədir. Ki, belə situasiyada dövlət başçılığı inəməlidir, xalqı inəməlidir və siyasi sistemin ünsürləri ayrar, iştirakçıları hansı mövqəyə tutmalıdırlar. Biz bunu xalqımıza indidən başa salmadıq, izə eləməliyik ki, gələcəkdə belə hadisələr təkrarlananda hər kəs öz yerini, vəzifəsini bilsin. Biz bunu xalqa deməyəcəyiz, başa sala bilməyəcəyiz. Onu da biz başa düşürüz, nə üçün lazım ki burada? Bu verişləri, bu söhbətləri izlasda niyə aparırıq? Bu təşkilatlar niyə qurulubdur? Efirdə mən bu sualı verəndə, mən bir anlığa istəyirədim ki, Nizami bəyə tapşırıq gəldi. Çünki sualı verdi, etiraz elədi daha doğrusu. Sonra etirazını əsaslandıra bilmədi. O dəqiqə mən istəyirdim ki, bu adam öz sözünü demir. Öz sözünü demiş olsa, argumentə hazır olar. Bu çox pis bir şeydir. Adam efirdə, o bir tamaşaçının gözü qabağında qalır pis vəziyyətdə və bu dolayısıyla bizim Azərbaycan xalq hərəkatını nüfuzdan salır. Cəmat baxı deyə bura bağlı. Sözü deyə adam dediyini söz edə bilmirsə, biz bu adamın dalınca gedər. Sonradan mən efirə bir də baxdım. Hətta dərhal efir qutaran kimi, o istəyini döndürdüm, baxdım, gördüm ki, Nizami bəyə ya mesaj gəlir, ya zəh gəlir, bilmirəm. Ona görə o sözü deyir. Məsələ nədir? Mən istəyədim burada bir şeyi müəyyənləşdirək özümüz üçün. Əbülfəz Elçi bəy bizim üçün əzizdir, yoxsa Azərbaycan dövləti və dövlətçiliyi? Bu suala mütəcavab verilməlidir, özümüz üçün müəyyənləşdirməliyik. Bir tərəfdə Elçi bəy duracaqsa, o yanda Azərbaycan dövlətçiliyi, biz hansını qəbul etməliyik? Belə bir seçim qarşısında qalmağa görə məhkum olsa, bu bir. İkincisi, çox xahiş edirəm, heç kəsə biləməsin ki, Əbülfəz Elçi bəy də, Azərbaycan xalqını da, Azərbaycan dövləti və dövlətçiliyində güya kimsə məndən çox sevir. Mən də dərk bilirəm ki, mən də sizi heç birindən çox sevmirəm. Nə Elçi bəyi də dövləti dövlətçiliyimi, nə xalqımı. Biz bu prizmadan yanaşmalıyıq. Heç kəs də özünü Əbülfəz Elçi bəyin vəkili rolunu istəyirəməməlidir. Mən Əbülfəz Elçi bəyin mavini olmuşam. Əbülfəz Elçi bəyin əleyhinə olan bütün ittihamlar mənə də aiddir. Ondan müdafiə olunmaq mənim vəzifəmdir. Amma biz xalqımıza, dediyim kimi, yaranmış bu tip situasiyalarda necə davranmaq lazım olduğunu izə eləmək üçün belə bir müqayisə ediriksə, bu müqayisədə qüsur nədədir ki, dünənləri hörməti Nizami bəy, indi də aydın olur ki, sonra dünən Mir Mahmud bəy dedi, Mir Mahmud bəy zəng eləyir, Nizami bəyə tapşırıq verir ki, etiraz elə. Etirazını da əsaslandırır. Yox, xahiş edir. Mən çox
təəssüf edirəm ki, dünənləri mən efir gedə-gedə Mir Mahmud bəyin zəngini görməmişəm. Yoxsa mən dərhal qoşardım efirə, ətrafı daha gözəl bir müzakirə gedərdi orada. Əslinə baxsanız, dünən baş verən situasiyanın özü verişin maraqlı olması, obyektiv olması baxımından əlaydı. Lakin bu ictimaiyə şəxsən nizam rəhbərinin özünün səviyyəsi haqqında, onun təmsil etdiyi təşkilatın səviyyəsi haqqında mənfi bir fikir yaratdı, formalaşdırdı. Mən bunun səbəbini bilmək istəyirəm ağa. Sizin etirazınız nəyədir? İndi deyin və biz Elçibəyə, eləcə də Elçibəy ilə bağlı müəyyən müqayisələrə münasibətimizi indidən formalaşdıraq ki, efirə çıxanda da belə anlaşmazlıq olmasın. Təşəkkürlər, çox sağ olun, minnətdarım diqqətinizə görə. Təşəkkürlər. Bu məsələ ilə bağlı yəqin ki, digərləri bir söhbət danışmayacaqlar da. Yox, niyə? Nizami bəy desin ki, zəhmət olmasa Nizami bəyə də söz verin ki, Nizami bəy desin ki, dünən nə baş verdi, nə oldu? Nəyə görə o sözü dedi? Sonra nə baş verdi? Sonra efirdən sonra müzakirə elədinizmi ki, ay ağa, bu sözü mənə dedin. O burada çatışma nə idi ki, mən onu yazmadın ki, arqumenti, mən efirdə bunu səsləndirim. Aydındır. Buyursun Nizami bəy. Mən dünən ki, məsələ ilə bağlı kifayət qədər o məsələnin o mövzu haqqında açıqlama verdim. Yəni, Ermənistanda baş verənlərlə gördüyüm 93-cü ildə Azərbaycanda baş verənlərin arasındakı o oxşarlığı yəni qismən açıqlama verdim. Əgər bu gündə o səhvçidə açıqlama vermək lazımdırsa öz münasibətlərimi əlavə deyə bilərəm. Yoxsa o ehtirazı etməklə bağlı həqiqətən də yenə belə nəzərə alıram ki, mövzu gündəlikdə yoxdursa, onu birbaşa müzakirəyə, sırf 93-cü ilin ördüyün qiyamını müzakirə eləmək məsələsi ortaya qoymuyorsa, orada biraz köfür ki, çətinlik yaranır və mübahisələr fərqlidir. İstəyirsiniz, mən o mübahisənin fərqli olduğu haqqında öz fikrimi deyim. Mənim fikrimcə, gördüyün Gəncə qiyamı vaxtı nə Pənah Hüseynov, nə İsa Qəmbər, nə də digər o parlamentdə fəaliyyət göstərən nümayəndələr. Mir Mahmud, parlamentdə olabilir. Yox, üzr istəyirəm. Mir Mahmud yox. Mir Mahmud orada önəmli vəzifə daşımırdı heç bir sahədə. Parlamentin sadəcə olaraq nümayəndəsi. Heydər Əliyevin qiyamı axıra qədər başa çatdırmasına imkan vermədi. Onu birbaşa Pənah Hüseynov etdi, Səqəmbər etdi. Açıq aşkar. Onun qanunlu yolla parlamentdə fəaliyyət göstərməsinə, parlamentdə sədr seçilməsinə yol açdılar. Bu da mənim nöqteyi nəzərimdən Heydər Əliyevin axıra qədər o qiyamı silah yoluyla, hər hansı bir ehtiraz yoluyla başa çatdırmasına imkan vermədilər. Sözsüz ki, bu imkan verməmənin də səbəbi o idi ki, əvvəlcədən Heydər Əliyevlə telefon danışıqlarında Pənah Hüseynov da İsa Qəmbər də özləri açıq-aşkar edilə bilədilər ki, bu danışıqlar baş verib günlər əvvəl. Nizami bəy, mahiyyətə gəldi zəhmət olun. Və mahiyyət etibarı ilə də bugün Ermənistanda Paşinyanın istefasına nail ola bilmədilər və mübahisə də belə deyək, yarımçıq qaldı. Yəni, əgər dünənki Ermənistanda baş verənlər xuntaçıların qələbəsi ilə başa çatmadısa, onların bəhdi yarımçıq qaldı. Azərbaycanda da həmin 4 düyün qiyamı ilə bağlı mənim yəni, qənaətim bundan ibarətdir. Əllalik bu qədər, sağ olun. Urban bəy, sualınız var mı? Sizin sualınızdan qarşıda cavab vermədi. Mən belə başa düşürəm ki, Nizami bəy deyəsən, mövzunu tuta bilmir. Heç bu nə məsələ qoyulu bu günlə müzakirə? Biz... Yox, özür istəyirəm. Hətta dünənləri nə baş verdiyini də nəzərə almır. Mən zəng eləmişəm, bu adam suala cavab verməlidir. Niyə zəng eləmişəm? Sizin dediyiniz kimi. Dövlət dövlətçili Elçi bəy və Nizami bəyin səviyyəsi haqqında şübhə yaratmışam. Bu kişi eşitmir sizin dediklərinizi. Deyirəm də görəm. Deməli, əvvələ nəzərə alın ki, bəy söhbətimizin bu hissəsini mən verəcəm olduğu kimi efirə. Xalq görsün. Bəla, belə də olacaq. Deməli, fikir verin. Diqqətlə qulaq asın.
biz xalqımızı maarifləndirməliyik ki, 10 ildən sonra, 15 ildən sonra belə bir özümüz maarifli olmalıyıq ki, maarifləndirək. Başa düşmədim, mən danışırdım, səs gəldi, heç demirmədim oradan sən. Kim sənə dedi orada? Buyurun. Mən deyəcəm sözümü, Bizim vəzifəmiz xalqı maarifləndirməkdir ki, gələcəkdə 3 ildən, 5 ildən sonra yenə də dövlət yerişinə cəhd olsa, bu situasiyada dövlət başçısı, onun ətrafı, xalq, onun müxalifəti necə davranmalıdır? Biz bunu xalqa izah eləməliyik. Biz dünənlər bu məqsədlə, öz əvvəldə elan etdim ki, bugünkü görüşümüzün, müzakirəmizin obyekti budur. İlham bəy, doğrudur yoxsa yox? Mən bunu dedim əvvəldə, mövzunu elan eləmişəm ki, orada baş verən hadisələr və 4.93-cü ildəki hadisələri müqayisə. Söhbətin ortasında Nizami rəhbərliyi etiraz edir ki, Paşinyanla Əbülfəz Elçibəyin müqayisəsi yanlışdır, etiraz edirəm. Başa düşmədim. Bizə xalq baxırıq, özdə argumenti nədir bir dənəsi ki, İlham Əliyev də müqayisə edibmiş. Anlamadım. Əgər İlham Əliyev bunu bir başqa kontekstdən deyibdirsə, biz onu müzakirə bilmək, müqayisə edə bilmərik. Anlamadım mən. O da birinci adamdır, bu da birinci adamdır. O da çevriş var, burada çevriş var. Orada Rusya durur, burada Rusya durur. Orada hərbçilər, burada hərbçilər. Bəs bunu biz müqayisə edəmək necə eləyək? İstəyirəm bu suala cavab alayım mən. Əbülfəz Elçibəylə Paşinyanı müqayisə edəmək olmaz deyəndə, ağa, siz nə nəzərdə tutursunuz ki, Nizami rəhbərlisinin sözünü deyir efirdə, sonra argument gətirə bilmir. Bəs yaxşı biz bu situasiyada, bayaq dediyim o siyasi sistemin ünsürləri özləri necə aparmalıdır? Sualını xalqa izah eləmək üçün nəyi müqayisə eləməliyik? Mən başa düşmədim. O zaman sən müqayisə oluna bilmək deyə bilərsən ki, orada baş verən dövlət çevrişidir, buradakı toydur, yasdır. Deyəsən, bunlar müqayisə eləmiyorlar. İkidən siyasi hadisə baş verib. Mən çox istədim ki, bu barədə mövqeyinizi açıq bildirəsiniz ki, biz bilək ki, nəyi yanlış eləmişik, buyurun. Mən bitirdim. Üzür istəyirəm. Siz mənim mövqeyimi dinləməmişdən öncə istədiniz ki, Nizami bəy, yəni onun haqqı idi ki, bu məsələyə münasibət bildirsin. Nizami bəy də bu məsələyə münasibət bildirə bilmədi, yaxud istəmədi, bilmirəm, nə tər oldusa belə. Mən özüm danışmaq istəyirəm, təşkil edin Nizami bəy. Bəli? Tələb edin Nizami bəy bildirsin ki, nəyə görə özü efirdə olula, öz sözünü demir, ona gələn mesajı oradan oxuyur, icra eləyir və sonra qalb pis vəziyyətdə. Niyə? Nəyə görə? Aydındır. Mən Nizami bəy də sizi də, izləyiciləri də vəziyyətdən halı edəməkdən ötürü sizə 6 dəfə zəng elədim. Nizami bəy bu fikri deyən birinci dəfə zəng elədim, özüm deyim, baxmadınız. İndi daha baxmağa da mənim zəngimə baxmağa borcu deyildi. Sonra Nizami bəyi yığdım, Nizami bəyi yığandan sonra, o məsələyə münasibət bildirəndən sonra sizə təkrar 5 dəfə zəng elədim. İndi mən öz fikirlərimi deyəcəyəm, argumentlərimi də deyəcəyəm, Nizami bəy görüşdür. Mən nə ilə bağlı buyurdu? Mən fikrimi açıqladım da, yəni burada əlavə ehtiyac var mı nəyə aydınlıq gətirməyə, Qurban bəy? Bir şey deyim, mən Nizami bəy çox xahiş edirəm, hamıya bu ayəti deyəcəyəm indik söz. Dünənləri mən efirdə olanda Mir Mahmud bənzərliklərini görməmişəm. Görən kimi görsəydim, dərhal boşaldım, çox maraqlı bir veriş alınardı. Siz nəyə görə... Bomba bəy. Siz nəyə görə Nizami bəy? Mənə efirdə demədiniz ki, siz o sözü etiraz eləməyə əvəzinə, gələk mənə deyərdiniz, Qurban bəy, Mir Mahmud bəy zəng edir Skype-a, qoşun, sözü var. Mən qoşuladım efirə, çox maraqlı bir müzakirəmiz gedərdi. Bunu demək əvəzində, mənə xəbərdarlıq eləmək əvəzində ki, zəng edirlərsə, bir şey bilin, mən efirdə olanda Skype-ın mən səsini buradan kəsirəm. Don't stop şey var, heç narahat eləmə. Onu qoyuram ki, efir gedən kimi zəng edəndə dıngdın düşməsin efirə. Özüm də eşitmirəm, gözümlə görməsəm o zəngi burada, qoşa bilmirəm efirə. Xahiş edirəm, hamı nəzərə alsın bu şeyləri. Sizə zəng edir, ağa. Siz mənə efirdə deyin ki, qoşun da ağa zəng edir. O deməyə əvəzinə etiraz edirsiniz. Sizin aydınlaşdırmaq olduğunuz bir söz var. Nəyə görə efirdə ola-ola? Siz uşaq deyirsiniz, siz təşkilat komitəsinin üzvüsünüz, siyasətlə məşğulsunuz. Öz sözünüzü deyib onu müdafiə eləmirsiniz. Ağanın dediyi bir sözü deyirsiniz və sonra da bilmirsiniz ki, ağa bu sözü deyib hansı argumentlərindən bunu deyib və müdafiə edə bilər ki, mən də onu deyim. Nəyə lazımdır ki, ağanın dediyini deyib, sonra da belə bir pis vəziyyətə düşək. Bunun səbəbini istəyirəm, hamı bilsin ki, bundan sonra belə şey olmasın. Kənardan belə şeylə, mesajlarla efirdə normal danışmaq mümkün deyil, onu biləsiniz. Bir kərinə onu deyim ki, Qurban bəy,
hesab edirəm ki, ciddiyyət yaradan doğru sözdənsə, onu deməməli yaxşıdır. Tam yanlış anlaşmadı da bizim dilimiz elə demir. Tahir ve Abbaslı yaqın deyər. Ziddiyyət yarattı, yaratmadı, doğrusu deyilməlidir. Kimisə xoşuna gəlmir, özü bilər. İndi Mir Mahmud bəy izləyir ki, nəyə görə yanlışdır da Paşinyanla Neçibay müqayisəsi. Mən Sədir Şirazinin sözünü dedim, öz sözüm deyil. Şirazi də səhv elə bilər. Şirazi Allah deyil, narad olmuyor. Buyurun, buyurun. Hazırlaşdı Qurban bəy. Deməli belə, bu dünəndən başlayalım, yoxsa bugün danışıqlardan başlayalım. Bu, dünən mən niyə zəng elədim? Azərbaycanda Klassik Xalq Cəbhəsi Partiyasında Nizami Ələkbərlinin Əbülfəz Elçibəyə münasibətini bilməyən adam yox. O, bütövlükdə nə baş veribsə, hamısını günahkarı Elçibəyə hesab edir və bütün bu məsələlərdə də demək olar ki, hər zaman edə sözünün müqtədası Elçibəydi, xəbəri də bir vahamı. Yəni, belə, nə baş verirsə buna görədir. Mən bunu ona görə dedim birincisi, özünə də dedim, efirdən də sonra dedim ki, bax, deyəcəyin söz buydu, bunu cələk deyərdin. Özüm deyəcəkdim başqa məsələ. Sizin də münasibətiniz bəllidir, məsələlərə baxışıb bəllidir. Amma Nizami bəy indi müdafiə edirsiniz ki, uşaq deyil. Bəs uşaq deyil, niyə onunla dünənləri efirdə canlı-canlı deyirdi ki, sən elə siyasətə yaxın da durmursan, qoy gəlsin, sahib kərimli siyasətdən dərs etsin sizə, TXCP-də. O sahib kərimli ki, siyasət öyrənməkdən ötürü, yurtdan, AXCP-dən gəldi TXCP-yə və gəldi burada dedi ki, mən burada bir komanda gördüm, komanda liderliyini gördüm, lider komanda gördüm, belə gördüm, amma şəxs görmədim belə, bunu dedi. Amma indi daha deyirsiniz də belə, məsələ nədir, kökündə nə durur? O dediklərinizin o zahirən görünən məsələlər odur ki, doğrudan da onda da Rusiya idi, indi də Rusiyadır. Onda da belə idi, indi Bakı döyür, indi İrəvandı və s. Amma bizim unutduğumuz, sizin unutduğunuz, cəmiyyətə də doğru dürüst deməkdə unutduğunuz 44 günlük müharibədir. 30 il cəhənnəm. Onsuz da bu 30 ilini, 27 ilini, 28 ilini Heydər Əliyevindən İlham Əliyev cəhənnəmə göndərdi. Ömrümüzü də belə kəsli göndərdi. Bu düşmənçilik var burada və insan da, bütövlükdə abubat eldə, vətəndaş da, bu siyasiyyətçi üçün danışdığın öz yerində, bəs mariflendirməkdən danışırıq biz. Marifləndirəndə də bunu mütləq qeyd eləməlisən. Bu sənin qatı düşmənindir, qan düşmənindir, milli düşmənindir, irqi düşmənindir, dini düşmənindir sənin və sən də özünün lider hesab elədiyin adamı da onunla mübahisə edirsən. Buna görə idi. O ki, qaldı dövlət və dövlətçiliklə bağlı məsələ və Elçibəy məsələsi. Elçibəy buna özü də qiymət verib, haqqında da deyib, doğrunu da deyib. Dövlət nədir, dövlətçilik nədir məsələsini Azərbaycanın çağdaş siyasətinə Əbülfəz Elçibəy gəlir. İndi bunu kimsə inkar edə bilər, özü bilər. Siyasət nədir, Azərbaycanın çağdaş tarixinə siyasət necə olmalıdır, Əbülfəz Elçibəy gətirib. Auditoriyada gətirib, siyasətdə gətirib. Əxlaq nədir siyasətdə, onu Əbülfəz Elçibəy gətirib. Elçibəy 1990-cı il parlament seçkilərində ikinci dəfə namizəd, təkrar seçkilərdə namizəd olduğuma görə alternativimin də vəkili, çox deməli reytingi Azərbaycanda birinci yerdə olduğuna görə alternativim Nəbi Xəzri idi, vəkili də Etibar Məmmədov idi. Etibar Məmmədov olduğuna görə idarə heyətinin üzvü Etibar Məmmədov, nüfuzu Defortovadan gəlibdi, birinci yerdədir ölkədə və bu da mənim Nəbi Xəzrinin alternativimin vəkilidir. Deməli, mənim onu udmaq şansım sıfırdır, əgər o mitinglərdə iştirak edəcəksə Sumqayıtda. Mən bununla bağlı Əbülfəz bəyə müraciət edəndə, Əbülfəz bəy mənə dedi ki, mən uzun danışmıram burasını ki, dedi, xalq olan yerdə, millət vəkil olan yerdə, nə axıcı dövlət olan yerdə, nə Etibar, nə Əbülfəz. Millət olmalıdır birinci yerdə, dövlət olmalıdır birinci yerdə. Bu dərsi keçmişik biz onda. Onun özündən almışıq. Ona görə də siz də bundan biraz halisiz deyə Elçibəy məsələsi olanda, hələ Elçibəy dövlətçilik deməkdir. Amma o ki, gələcək fərdi olacaq, dövlət yoxsa Elçibəy, dövlət birinci olacaq. Millət yoxsa Elçibəy, millət birinci olacaq. Bu dərsi özü keçibir bizə, özü öyrədib bizə bunu. Hə, indi burada nədir məsələnin o, deyək ki, obri tərəfi? Konkret olaraq, hörmətli Nizami bəy, hər zaman bütün məsələlərdə, bu başımıza gələnlərdə əsas məsələ kimi Elçibəyi qoyur. Mən də ona görə inanmırdım ki, Elçibəyi mübahisədə bu və ya digər dərəcədə müdafiə edə bilər. Hörmət əlaməti olaraq zəng saldım ki, onun yadına salım da, sizdən də xəbər çıxmadığına görə bu məsələ belə oldu. Amma keçdi orada olurdu, indi danışmaq o günənki barədə danışmaq biraz yaxşı alınmır. Orada olsaydı, mənə elə gəlir ki, daha ciddi olacaqdı, siz dediyiniz kimi daha ciddi, maraqlı məsələlər olacaqdı. Bunlar da oldu. Yeri gəlmişkən, bugün indi siz Nizami bəyə
çok haklı olarak da Teşkilat Komitesi'nin içine değer verirsiniz. Ama son toplantılarda, son onun efirlerinde her zaman ona karşı olmuşsunuz. Bu da yakışı değil. Aslında onun nüfuzuna da halel getirir. Siyasetten ona ders kesmeldi, sahip çerimdi, siyaset geldi, bilmir. Diğer ki diğer meseleler, o onun evvelki yadırdadırsa 501 yerde olanda getmişsen mi hansı yere, neye vesaire. Geçen defa biz onu dedik ki, yani o bilmediği meselelerdi de. Nezeri bilebilir. Ama konkret olarak KCP ile bağlı hansı işi görmüşsünüz, ne inanmışsınız filan. Hatta o derecede sıktınız onu. Biz ona bir hafta ondan kabağa, bir hafta ondan kabağa biz burada tedbir çekmişiz. Nizam Bey orada olmayıp, bir hafta bundan kabağa, yani hemen o sohbetten bir hafta kabağda böyle burada tedbir olup, tedbirde bir tövlükte bizim Qarabağ problemiyle bağlı Bakı Dövlət Universitetinin burada müəllimi iştirak edib, çıxış edib, bütövlükdə işğalda olan torpaqlarımızla bağlı çıxış edib, söz deyibdi. Yəni belə bu məsələlər var. Bu da məncə bunun üzərində dayanmaq doğru deyil. Mən o fikirdəyəm yenə də İlham Əliyev onu başqa cür müqayisə edir, amma xalqın dilində bu qalır ki, bu Azərbaycan xalq hərəkatı, orada da hansısa bir bədbəxt bir Mahmud var. O da orada güya ki belə deyil. Burada da Elçi bəylə müqayisə olunur Paşinyan. İlham Əliyev də bütün təhqiramiz şəkildə onlar da Paşinyana oxşayırlar. Paşinyan da onlara oxşayır. Belə-belə aşağı edərək deyir. Biz də deyirik. Biz başqa formada deyirik. Onun vecinə də deyir, izləyicilər. Deyirlər, eyni şey dedilər. Buna görə etirazım vardı. Buna görə deyirdim ki, bu olmasın. Və bir də bu məsələlərlə bağlı, onsuz da siz hamıdan üzr istəyirəm, indi müzakirədə iştirak edənlərdən, yəni inciməsinlər də belə. Gözəl bilirsiniz ki, bütün müqayisələr qüsurludur. Bütün müqayisələr. Və o cümlədən də indi bu vəziyyətdə olan Azərbaycanda, bugünkü gündə deməli, Paşinyanla Elçi bəyi müqayisə eləmək qətiyyən yol verilməzdir. Hə, götürüb biz bunu belə eləyərdik. Qiyam 4 iyun 1993-cü il qiyamı, qiyamda olan mövqeyə heç adını da çəkmir. Və indi də orada baş verənlər. İndi bu məsələlərlə bağlı, bax gördünüz hələ dünənləri xüsusunda dedik, gördünüz bax siyasətçi belə olar. Gördünüz o mətni necə oxuldu sətir aldı ki, nə idi o İskəndərin partlamaması məsələsi nə idi? Niyə görə bunu deyirdi? Bizim deyəmir, hərbi sənaye kompleksinin nümayəndələri və s. məsələləri filanı. Və onu elə orada da müdafiə edə bilərdiniz. Elçi bəyin də mavi olmuşdur, mən də mavi olmuşam. Yeri gəlmişdən ardıcılıq belədir, rəhmətli təşkilat şöbəsinin müdürü olmuşdur, rəhmətli Arif Abdullayev. Ondan sonra əgər ardıcılığı pozularsa, düzəliş edərsiniz. Səfər Hüseyin İsa Qəmbər, onda Qəmbərov idi, sonra Fəna Hüseynov, sonra Qurban Məmmədov, sonra Ülvi Həkimov, sonra da Mir Mahmud. Yəni bu ardıcılıqla bu postlarda bu olanlardır. Bəlkə də indi hansı ardıcılığı pozdum belədir. Hə, mavinin olmuşuq da belə. Bizim təkcə ona görə yox, ədalət naminə, haqqa görə tarixi saxtalaşdırmaq olmasın deyə bəzi məsələləri demək lazımdır. Elçi bəy də müraciət elədi. Yeri gəlmişəm, meqafonu deyirdiniz, göstərirdiniz və deyirdiniz. Elçi bəy müraciət elədi. 15 iyunda 93-cü ildə parlamentdə dedi ki, bura meydan deyil. Gəlin, hamınızı çağırıram prezident aparatının qarşısına. 11 dənə boynu qəmiş ölçdüyüm icra başçısı vardı. Yəni, onlar yığmalıydı gətirməlidir, miting təşkil edilməlidir. Prezident dedi de orada. Hansı cəhənnəm deyildilər? Niyə gəlmədilər? Niyə 300-500 adam gəldi, 5000 adam gəldi, 3000 adam gəldi, 2000 adam gəldi? Çağırdı da, Elçi bəy də çağırdı da. Yəni, unudursunuz bəzi məqamları, unudurlar bəzi məqamları, bəzi dostlarımız deyəndə, məsələlər belədir. Və ondan əlavə, bugün Paşinyanın arxasında, siz də gözəl bilirsiniz, bayaq xatırlandı da, Paşinyanın arxasında hal-hazırda qərb dövlətləri durur, Amerika durur. Elçi bəyin də arxasında durmalıydı, durmalıydı, Böyük Britaniya durmalıydı. Nə üçün? Artıq neft kontraktları ratifikasiya gəlirdi ayın 17-sində. İlkin razılaşma vardı, amma Elçi bəy bir sektən ötürü dava döyürdü. Əliyev ama dedi ki, nədir artıq? 49-51, 50-50-yə, 30-70, belə elədi. Ona görə onlar da durmadılar. Əyini bunun arxasında durmadılar, işi aparmadılar. Və qərb ölkələri də, Britaniyada, Amerikada, Elçi bəylə bağlı olan səhvlərini başa düşdüklərinə görə, bugün Güney Qafqazda baş verənlərə artıq ayını buradan sonra çıxartmaq mümkün olmayacaq. Xüsusilə də gözlənilməz bir şey gəlirsə burada, bu təzədən yuxuya gedər qalar burada, sonra vəziyyət pis olacaq. Yani ona görə də hamı əndişədədir. Və həm də indiki şərtlər, indiki şərait, 93-cü ilin şərti və şəraiti deyil. Bunu da siz hüquqşünas kimi də, vəkil kimi də, siyasətçi kimi də bilirsiniz. O cümlədən də başqa bir məsələlər də var ki, bu məsələlərdə müqayisə olanda, müzakirələr aparılanda ədalət hissini qətiyyən itirmək olmaz, tarixi şərti və şəraiti də nəzərə almaq həyatı vacibdir. Biz Elçi bəyi müdafiə edəmək ki, yəni nə cəsarətində, nə niyyətində, nə də belə o Elçi bəyin ona ehtiyacı var. Yox, elə bu gün də biz Elçi bəyin kölgəsindəyik. Bu gün də Elçi bəy deyə-deyə də bu məsələlərdə də o kölgədəyir ki, yəni bu mənəviyyat adamıdır, əxlaq adamıdır, dövlət adamıdır, siyasət adamıdır bir tövrükdə. Bu məsələlər bir mənalı şəkildə budur, amma indi nə var məsələ?
Vəkillik eləmək niyyətimiz də yox. Ədaləti və haqqı demək lazımdır sadəcə olaraq. Və mənim də Elçi bəyin müqayisəsində açıq şəkildə deyirəm burasını ki, Nizami bəyin Elçi bəyi müdafiə eləcəyinə etibarım yoxdur deyə zəng eləmişdir. O da mənim nəzərdə tutduqlarımı da biraz başqa bir formada deyibdir, amma hər halda siz də onun əməlli başlı dinc eləmişsiniz ki, yəni bu belə olmaz, bu belə böyük filan da axı niyə. Ona başqa özünə aid olan sualları verəndə çırıqdırırsınız, bu bəs eləmir. Hələ bir mənim replika şəklində dediyim, zəngimin əsasında dediyim də üstünə gələndə vəziyyət daha gərgin olur. Onun üçün də bu məsələ məncə efir məsələsi də deyil, indi zaman olar inşallah hər kəs çapında. Yani bu meselelere münasibet bildirir. Ama Elçi Bey bizim müdafiyemize ihtiyacı yok. O öz məqamındadır, öz yerindədir, ruhu şad olsun. Ve eləyə biləcəkləri de eləyir. Bundan sonra da bile. Səhvləri barəsində özünün dediğini heç kəs ona deyə bilmir. Müstəqillik ikinci cəhd adlı bir kitabça var. Bizim indi o sizinle danışdığımızın əsasında onu göndereceğim de size. Onun elektron variantını tapa bilmirəm. Yuvanıbdır, o birilli işlerle bağlı, görülən işlerle bağlı. Ve orada səhvlərlə bağlı heç kəsin demədiyini, deyə bilməyəcəyini de ona görür ki, işin içindədir özü, onları deyibdi və bunlar da var. Təşəkkür edirəm, uzun danışdım, bağışlayın. Ağa siz fərqində oldunuz mu? Bayaqdan Elçi bəy və Paşinyanı müqayisə edirsiniz. Siz fərqində oldunuz mu? Dünən Osmanlıları Nizami bəyə verdikcə, Nizami bəyə verdikcə deyirdim ki, Nizami bəyə də qayda deyə Qurban bəy. Bütün bu məsələlərin hamısını sən özün qurdun, siz özünüz qurdunuz və elədiniz ki, bu müzakirəni də apardınız, istədiyinizə də nail oldu. Mənim təklifim var, deməli, gəlin belə deyək, mən dünəsini zəngizi görməmişəm, bugün xahiş edirəm, qoşula sefirə, dünənki mövzunun dalı Elçi bəy və Paşinyanın müqayisəsi niyə yol verilməzdir, siz öz mövqeyinizi məsəslandırasınız efirdə, mən də öz argumentlərimi deyim, eləcə də Ermənistanda baş verən hadisələr bugündə nə baş veribdir? Rusiyanın mövqeyi, Amerikanın mövqeyi, Avropanın mövqeyi. Əslində baxsanız dünənləri biz bu Elçi bəy və Paşinyan, daha doğrusu biz Elçi bəy və Paşinyan əslində baxsanız müqayisə eləmirdik. Biz iki hadisəni müqayisə edirdik. Orada da ki, rollardan birində Paşinyan, birində Elçi bəydir. Ona görə yoxsa biz onların şəxsiyyətini müqayisə eləməmişik ki, bu şəxsiyyət olaraq bu kimdir, bu kimdir. Amma yaxşı olar ki, siz efirdən həm də Avropanın, Amerikanın, Rusiyanın, başqa dövlətlərin hadisəyə münasibətini, o vaxt necə olub, indi necədir? Bunu müzakirə edək. Bir də mənə elə gəlir ki, biz təşkilat olaraq, axıya olaraq, Əbfəz Elçi bəyə, İlham Əliyevə də, Türkiyə rəhbərliyinə də, Avropa və Amerikanın rəhbərliyinə bir təklif etməliyik. Mən dünənləri bu barədə özüm Facebookda yazmışam, bəzi status. Mütləq rəsmi olaraq Azərbaycan dövləti və xüsusən Türkiyə elan eləməlidir ki, biz dövlət çevrişi ilə Ermənistanda hakimiyyətə gələcək qüvvələri, hakimiyyətə zəbt edəcək qüvvələri tanımayacağıq, onlarla heç bir danışıqlara getməyəcəyik. Ən azı bu, Ermənistan xalqına çox böyük bir dəstək olar ki, Paşinyanı qorusunlar. Çünki orada baş verən hadisələr 1993-cü ildə kimi 100% Rusiya tərəfindən təşkil olunubdur. Rusiyanın maraqlarına cavab verir və mən heç şübhələnmirəm ki, sabah Köçərən Gəbotsu orada hakimiyyətdə mütləq ya Şuşada, ya xüsusilə Hadrutda, Qarabağda hansısa torpaqları biz geri qaytarmalı olacaq. İndən deyirə bilərsiniz. Mən sizi sabah, bugün dəvət edirəm efirə. Təşəkkürlər, çox sağ olun. Təşəkkür. Azərinizdə sizin bu nazik dəvətinizi çox nəzakətlə qəbul etməyin. Təşəkkürlər, çox sağ olun. Sağ olun. Sağ olun, teşekkür ederim. Yani bugün benim vaktim, şansım değil, onu göre üzülürüm. Kurban Bey, salam. Salam. Salam Süleyman, salam. Kurban Bey, söyleyenden sonra... İclaslar da söz alıp danışır ha. Kurban Bey, salam deyin. Ha, buyur. Ha. Geçen defa siz danışandan sonra münasibetsizdir mektedim. Çok tebrik görürsün. Derse geçtik, imkan olmadı. İndi de derse gireceğiz. Ya, şimdi kısa edin. Yok, dersim yoktu bugün. Bugün dersim... Bugün dersim yoktu. Bugün kifayet kadar buradayım. Vaktimiz var. 5 dakika vaktinizi alalım. Deyirəm bugün dersim yoktu Süleyf Bey. Benim dersim 1, 2, 3, 4. gündən 5-6 baza istirahatdır. Allah Allah. Çok təəssüflər olsun ki son vaxtlar sizin ekranda bu efirdə. Deməli AFH üzvlərinin çıxışından sonra belə xoşa gəlməz hadisələr olur. Mən özü hesab etmirəm, bir dənə misal çəkəcəyəm. Universitetdə biz oxuyanda
etika dersi keçirdi. Deməli, etikada... Valla adı yadımdan çıxdı müəllimin. O əsas korpusda, qapıdan girəndə, yuxarı mərtəbədə o leksiya dalı var idi. 3-4 qrupda idi, nəfərə yaxın. Bizim qrupamız da, Qurban bəy, belə biz çıxmasın, qabağından yeyən uşaqlar deyildi də. Biz həməşə xoşumuz gəlməyən müəllimin dərsindən qaçıb kinoya gedir. Xüsusilə bu humanitar fənlərdir. Bu etika dərsi 4-cü qoşa saat olurdu. Özü də bu etika müəllimi ancaq çaxırı çirdi. 3-4 metrdən onu iyi vururdu. Bir üçüncü dərsdən qaçan uşaqlar patokla. Dekan gəlirdi ki, 4-cü qoşa saat 100 nəfər sanılı qot kimi buradadır, etikadan leksiyaya qulaşırlar. Dekan deyirdi ki, siz məni dəli eləyəcəksiniz, siz öbürü dərslərdən qaçırsınız, 4-cü qoşa saat dərsə gəldik. Deyirdi ki, öbürü müəllimlər də bunu kimi dərs desin, biz onun da dərsinə gələrik. Qurban bəy, biz əgər o müəllimi işki işdiyinə görə onu çıxdaş eləsəydik, biz o etikadan, o ləzzətli leksiyadan deməli, məhrum olacaqdır. İndi bunu nəyə görə deyirəm? Sizdə o AXH üzvləri çıxıb ora gələndə, siz ancaq onlarda nöqsan tapmaq, nə bilin vurmaq, yeri gələndə aşağılamaq, bu işlər düzgündür. Siz onlar... Şirin balalarda təlim keçir. Siz onlar heç nə əldə eləyə bilməyəsiniz. Bu məsizdə də nə Azəfridə, nə də AXH-yə başucalığı gətirmək. O insanlarımız elə bir ki, siyasətdə də yox, elə bir ki, deməli, ekranda ilk addımlarını atırlar. Elə bir olacaq. Yoxsa buraxan kimi sofa çıxan götürürsün. Belə olmaz. Mən Nizami bəyə də o ekrandakı nöqsanların özünə dedim. Amma çox təəssüflər olsun ki, Nizami bəy də sizdə ortaq dil tapmadınız. Və Elçi bəy gündəmə gələndə bir fürsət tapmış kimi ikiniz də düşünür. Elçi bəy belə getdi, nə bilim nə getdi. A, qardaş, burada bütün Azərbaycan baxır, bizə. Bir tərəfdən iqtidarı tənqid eləyirik, təhqir eləyirik yeri gələndə. Bu biri tərəfdən də iki dəfə var da. Bu biri cəhəm də vuranda damağa çaşbaş qalır ki, bunlar nə məsələ qoruq eləyirik. Ona görə, xaric eləyirəm Qurban bəy, bunları, o misal təhdimi, bunlar mədadı mənada deyirəm. Biz ora çıxanda alkaş olsaq da, neynəsək də, siz oradan çalışın ki, müsbət, təşkilat üçün, cəmiyyət üçün, insanlarımız üçün, ölkə üçün müsbət nəyəsə dağıtıb çıxardasınız. Amma bunları vura-vura, valla o kanalınızı da nüfuzdan salacaqsınız. Tamaşaçılar da azalacaq, nə sizin xeyriniz olacaq, nə bizim, nə də millət. Diqqətinizə görə sağ olun. 105 dəqiqə. Anam. Sədəyif bəy, Ağman bəy dedim ki, heç kəs özünü Elçi bəyin vəkili rolunda aparmazsın və heç birinizdə məndən çox Əbülfəz Elçi bəyin təəssübünü çəkib, məsuliyyətini çəkə bilməzsiniz. Mən də sizdən çox çəkə bilmərəm. Amma mən sizdən bir parametrdə çox çəkərim ona görə ki, mən təşkilat işləri üzrə mavin olmuşam və bir çox işlərdə də iştirakım olubdur. Mir Mahmud Miraloğlu kimi. Və mən Mir Mahmud Miraloğlu'dan əvvəl olmuşam. Deyəsən, ağır deyək ki, məndən sonra o da olub o vəzifədə. Deməli, heç kəs bir şey bilsin, Əbülfəz Elçi bəyin vəkili olmaq iddiasa düşməsin, qətiyyən. Çox pis göstəricilərdir. Bu bir. İkincisi, Elçi bəy tarixdir, o işi görüb haqq dünyasındadır. Onun haqqında pis danışan özünü hörmətdən salacaq, yaxşı danışan hörmət qazanmayacaq, çünki olan şeyləri deyəcək. Ona görə də, gəlin biz belə bu, necə deyim axı, bu siyasətdən uzaq şeydir, sizin dedə avumiyyətlər var, Elçi bəylə bağlı. Bu siyasətdən çox uzaq məsələlərdir. Ki, nə bilim, o da düşüb üstünə, bu da düşüb üstünə, biz də düşüb üstünə, nə bilim, iki də düşüb üstünə, Elçi bəyin üstünə. Elçi bəyin səhvlərini biz deməyəcəyik isə, o da mədik ki, biz o səhvləri təkrar edəmək məhkumuq. Kimi xoşuna gəl-gəlmək özü bilər, amma deyilməlidir efirdən. İkincisi, mən sizdən çox xarş edirəm. Demişəm dəfələrlə, mən efirdə AXH-nin
üzvü deyiləm sizinlə bir məclisdə olanda. Mən aparıcıyam, orada elə eləməliyəm ki, sizin savadınız, təviyyədiniz, qabiliyyətiniz ortağa çıxsın. Adi bir şey edəcək, misal kimi. Nizami bəy danışır, mən ona sual verirəm ki, sən verişdə ki, mütəxəssislə dəvət eləmişsinizmi? Burada müxtəlif cavablar verir. Bir siyasətçidirsə, cavablar müxtəlif ola bilər. Misal üçün deyə bilər ki, biz bu işlə məşğul amma pandemiya imkan vermir deyə saxlamışıq. Deyə bilər ki, bu məsələlərlə bağlı hörmətli bizim sədrimiz məşğuldur. Gələn verişə çağırarsınız, o bu arada ilk məlumat verər. Müxtəlif cür cavabları var. Hə, sən cavab verə bilmirsən deyə, mən sonra bu soru verməyim. Başa düşmədim mən. Süleyf bəy, bir şey bilərsiniz. Əgər içimizdə çirkin niyyət yoxdursa, biz danışanda bir-birimizdən hövlənməməliyik. Belə, aha, görsən, niyə belə deyir? Biz bir təşkilatın üzvü bir gəminin içi ortasında oturmuşuq. Bir gəmidə. Mən sizi qormalıyam, siz məni. Mən sizə kömək edəyəm, siz mənə. Amma canlı efirdə müzakirə gedirsə, zəhmət çəkin, bütün suallara cavab verməyə hazır olun. Deyirsiniz ki, biz uşaq indirik yeriyirik. Başa düşmədim. Bu nə deməkdir? Neçə illərdir KXCB-dəsiniz, siyasətdəsiniz, indi dör gəlirsiniz. Evlərdə onu deyirik, efir. Olmadı ki. Efirdə də mən çox xahiş edirəm, hər birizdə deyirəm. Efirdə baxmayın ki, bu qurbandır, bu bir Mahmuddur. Qardaşım, sözü de. Sözü direkt de. Haq bir de, etirazı verə. Mən bunu istəyirəm ki, efirdə. Deyirsən, qurban, mən bir dəqiqə saxla. Sən bunu səhv deyirsən. Və argumentu deyirsən. Yoxsa bir Mahmud Mirəlioğlunun göndərdiyi mesajı oxuyub orada, özü də bizdə pişəsə salmayasan. Mən bunu deyirəm. Buyurun, mən qutardım. Aydın. Təzə mövzu verdim sizə, hələ deyəcəksiniz. Mesaj gördü, zəng elədim. Zəng elədim birbaşa telefonla. Dedim, mikrofonu söndür, məni dinlə. Belə. Allah kömək olsun. Bu məsələni bitirəkmi? Məncə, hər kəs söhbətin nədən getdiyini bildi, başa düşdü. Bundan sonra da xahiş edirəm, hamımız nəticə çıxaraq bir dəqiqə olan bir maddə var. Bir dəqiqə, bir dəqiqəli mən istəyirəm fikir söyləyəm. Buyurun, buyurun İlham bəy, buyurun. Ümumiyyətlə, mən belə başa düşürəm ki, biraz da belə... Bilmirəm, nə dərəcədə düşkün alacaq mənim belə konkret buna fikir söyləməyim. Ümumiyyətlə, bu tarixdə də bilirik. Üçünüzü deyin, izah eləməyin, üçünüzü deyin, xayiş edin. Hə, biz ümumiyyətlə bu şəxslərin, şəxsiyyətlərin, bu siyasətdə fəaliyyət var da, siyasətdə vəziyyət var, situasiya var. İndi Şahis Malik Xəqani ilə biz belə götürsək, indi bir tarixdə bu Əzizə Cəxəzadənin bir məşhur 1905-ci ildə əsəri var. Şahis Malik Xəqani götürsək, görərik ki, bu məsələ sizin təklifinizlə çıxarılmışdı gündəliyə, müzakirə olundu və müzakirəni bitirək, davam elətdirək təklifi sizdən gəlsin və yekunlaşdıraq məsələni. Təşəkkürlər, çox sağ olun müzakirədə iştirak etdiyinizə görə hesab edirəm ki, burada deyilən irətləri dosyasına hamı qəbul edəcək, bundan sonra fəaliyyətimizdə nəzər alacaq. Mən də ürün varmı deyilən irətləri qəbul edirəm və bundan sonra orada fikir verəcəyim. Buyurun, təşəkkürlər, çox sağ olun. Bu məsələ biraz ızğın və biraz da, deməli, lazım olan qədər də müzakirə olundu. Təşəkkür edirəm, sağ olun. İkinci məsələ, mətbuat konferansı və şəhid ailələri ilə görüş Ermənistanda baş verəndə dünyanın ona münasibəti. İlham bəy, mövzunu siz təklif elədiniz gündəliyə. Buyurun, zəhmət olmasa. İlham Əliyevin bugünkü çıxışı mətbuat konferansı. Ondan qabaqda şəhid ailələri və digər məsələlər, orada dedikləri Ermənistanda baş verənlər onlara münasibət. Buyurun, söz sizdə. Təşəkkür edirəm. Deməli, İmam Dava, təbii ki, ümumi şablon sözlərdən daha çox istifadə olundu. Mətbuat konferansı amma o qədər uzun və vaxt baxımından, o qədər belə zaman baxımından uzun oldu ki, müddəti o qədər artıq oldu ki, hətta o Böyük Britaniyadan bir jurnalist belə təəccüblə, orada hətta elan elədi ki, çox maraqlıdır ki, jurnalistində Aynur adında bir jurnalist elan elədi ki, bu mətbuat konferansı müddətinə görə, zamanına görə rekord artıq qırıqdır. Belə bir elan da verdi. Deməli, mətbuat konferansında diqqət çəkən məsələ nə idi? Demək olar ki, elə prezidentin ilkin çıxışından axıra qədər, yəni bugünkü o Xocalı Soğuqimlə bağlı keçirilən mətbuat konferansında, demək olar ki, Rusiyanın rəsmi mövqeyi nə idisə, elə birbaşa prezident də həmin o mövqeyi elə orada təkrar-təkrar bildirməklə məşğul oldu. Hətta orada, bayaq da dedim, maraqlı bir şey oldu ki, o İskəndər raketinin atılması ilə bağlı olaraq, dedi ki, belə bir hal baş verməyib ki, İskəndər raketinin
atılması ilə bağlı bir hal baş verməyibdir ki, orada da o İskəndər raketinin yararsız olub-olmaması müəyyən olunsun. Bu sadəcə Paşinyanın özünün publik bir bəyanatı idi ki, bunu eləyibdir və bunun da heç bir əsası yoxdur. Belə çıxdı ki, deməli, Rusiyanın bu hərbi arsenalına, onun nüfuzuna gətirilən bu xələli bizim prezidentimiz də qəbul edə bilmir, həzm edə bilmir və hətta onu rəsmi olaraq müdafiə də etmiş oldu. Bu artıq bir daha onun təsdiq edir ki, təbii ki, Ermənistana mövqedə Rusiyanın deməli, yanında olan birinci adamlardan biri də onunla bərabər olan elə bizim Azərbaycan Respublikası prezidentidir. Ondan əlavə, hətta mən bir məsələni elə istəyirsə deyim ki, Türkiyədə, Ermənistandakı qiyamı rəsmi olaraq artıq pisliyibdir. Qəti onun elə bir ki, o baş tutmamasına əlaqədar olaraq, hətta o diplomatik baxımdan deməli, Ermənistana dəstək verəcəyini də Türkiyə artıq rəsmi olaraq bəyan edibdir. Amma təəssüflər olsun ki, Ocalı soyqırımı ilə bağlı bu deməli, keçirilən mətbuat konferansları ki, hansılar ki, bu günləri Azərbaycanın o diplomatiya akademiyasında da Azərbaycanın Xarici İşlər Naziri də konferans keçiriblər və digər rəsmilər də Hikmət Hadiyev də orada iştirak edib, o konferanslar keçiriblər. Ermənistandakı hadisələrə demək olar ki, heç bir rəsmi reaksiya verilməyibdir. O cümlədən də Prezidentin bugünkü mətbuat konferansında sadəcə və sadəcə necə ki, Rusiyanın mətbuat xidməti birinci anlan ki, dəqiqədən ki, elan eləmiş ki, bu Ermənistanın daxili işidir, biz ona qarışa bilmirik. Eynində Azərbaycan Respublikasının Prezidenti deməli, təsdiq eləmiş oldu. Yəni, o sözü elə olduğu kimi də təsdiq elədi. Bundan başqa, deməli, orada düzdür, qeyri-adi bir şey baş verməsə də, amma bu müqayisə, bayaqlarında Qurban bəy də dedi onu, dünəndə efirdə gedən o müqayisəni çox maraqlıdır ki, təbii ki, o başqa bir niyyətlə, başqa bir məzmun xarakter baxımından başqa cür mənada işlətdi onu, o prezident ki, eyni ilə 94-cü deməli, o Elçi bəy dövrünün hakimiyyəti ilə, orada o ara qarışmalar məsələsi ilə bağlı, bugün də Ermənistanda müqayisə elədi ki, və həmin eyni, həmin vaxtı Azərbaycanın da o vaxtı olan o situasiya eyni üst-üstə düşür. Oxşarlıq var. Onunla müqayisə ilə, təbii ki, bizim müqayisə ilə o fərqli müqayisə idi. Dünənki epidə Qurban bəyin elədiyi müqayisə ilə. Bir sözlə deməyim odur ki, bu mətbuat konferansında o qədər uzun da düzdür. Məsələlər, bir o İskəndər raketi ilə bağlı mənim çox diqqətimi cəlb elədi. Bir də o müqayisə eləməklə bağlı diqqətimi cəlb elədi. Amma ümumiyyətlə götürəndə mətbuat konferansı hiss olundu ki, əvvəlcədən hazırlanıbdır. Jurnalistlər də belə istiqamət verici suallar verirdilər. Orada heylə bir gözlənilməyən, bir də orada bir İran jurnalistinin terrorçularla bağlı bir sual verdi. Sonra da o sualı elə verdi. Əslində terrorçularla bağlı ki, hansısa rəsmi hesabatlar olub. O hesabatların mənbəyi, prezident soruşçulardan sən bu mənbəyi, heç olmasa mənbəyi göstər, mən ona cavab verim. Qadın jurnalist idi, o biraz belə pis bir vəziyyətə düşdü orada. Mətbuat konferansında, yəni ümumiyyətlə götürəndə statusla bağlı orada bir sual olundu prezidentə ki, statusla bağlı siz belə hazırda o barədə artıq Minsk qrupunun da işi canlanmaqdadır, aktivləşibdir. Statusla bağlı yenə də, amma belə yumuşaq formada bildirdi ki, yox, status məsələsi artıq gündəmdən çıxarılıbdır, heç bir statusdan söhbət gedə bilməz və bir də Füzulidə tikilən aeroportla bağlı, hava limanı ilə bağlı, hətta prezident bildirdi ki, nəinki Füzulidə, dedi, iş başlayıb orada, hava limanında işlər gedir. Amma hətta biz elə hava limanının, ondan biraz kiçik ölçüdə, Laçında və Zəngilanda da eyni hava limanlarını inşa eləməyə də hazırlaşırıq. O cümlədən də Şuşaya çəkilən iki yoldan danışdı ki, o yollardan da birinə prezident ad qoyub qələbə yolu, o şose yollarından birini də qələbə yolu adlandırdı. Və beləliklə, ümumiyyətlə götürəndə, yəni elə ciddi bir maraqlı nəsə orada bir bəyanat olmadı prezidentin dilindən. Amma belə götürəndə mənə elə gəlir ki, o konkret olaraq, İskəndər raketi ilə bağlı prezidentin deməyi, o deməkdir ki, Azərbaycan Respublikasının prezidenti bir daha Rusiyanın Ermənistanda bu günləri apardığı o işlə bağlı olaraq birbaşa onu dəstəkləmiş oldu rəsmi olaraq. O ki, qaldı başqa bu Ermənistanda baş verən hadisələrlə bağlı. Bayaqlarım mən elə təklifin içərisində də dedim ki, maraqlı bir məsələ odur ki, Amerikada ermənilər hal-hazırda da
aksiyalar keçirdiler və o Kasparyan ki var qərargah rəisi, Ermənistanın ordusunun qərargah rəisi onu dəstəkləyirlər. Amma hələ ki Amerikanın belə deyim ki, bir iki xırda rəsmi mövqeyindən başqa heç bir hələ açıqlamalar olmayıbdır. Mənə elə gəlir Ermənistanda əgər bu günlərin Paşinyanın hakimiyyəti ilə bağlı olaraq hansısa bir neqativ hallar baş verərsə, ağır nəticələr baş verərsə, yəni Paşinyana münasibətdə, mənə elə gəlir ki, birbaşa bizim həm sərhədlərimizlə bağlı, həm içdə, iç torpaqlarımızla bağlı, konkret olaraq Qarabağla bağlı, Xocalı ilə, Əsgəran ilə, Ağdərə ilə, Xankəndi ilə bağlı, mənə elə gəlir ki, bizim xeyrimizə olan məsələlər bitmiş olacaqdır. Xüsusilə Qurban bəy dedi, Hadrutla bağlı, həqiqətən də böyük suallar yaranacaq və bizim o torpaqlarımızın taleyi də böyük sual altına düşəcəkdir. Ona görə də biz bu günlərin təbii ki, Azərbaycanda siyasi durum və siyasi aktivlik o qədər sönük bir vəziyyətdədir ki, heç bir reaksiya yoxdur. Hətta baxmayaraq ki, bu Ermənistanın hadisələri, baş verən hadisələr birbaşa bizim daxili siyasətimizə də sirayət edib. Bir nəfər olsun belə siyasilərdən, ümumi belə müzakirələrdən başqa, ayrı-ayrı efirlərdə belə deyim də, o sanki bir neytral bir müzakirə münasibətdən başqa heç bir konkret olaraq müdaxilə, münasibət, rəsmi olaraq sorğular və yaxud hesabatlar tələb etmə heç nə yoxdur. Azərbaycan rəsmilərdə yenə deyirəm, baxın, Ermənistanda dünənlərin səhər saat 8-9-dan bu məsələlər qızışıb, amma heç bir biz tərəfimizdən, yəni həm rəsmi olaraq, həm siyasilərin müxalif cəhbədə olan siyasilərdən heç bir rəsmi açıqlamalar yoxdur. Mənə deyirə gəlir ki, bu gündə Xocalı soyqırımı ilə bağlı olaraq mən sadaladığım o xüsusilə Azərbaycan Diplomatiya Akademiyasında keçirilən o geniş bir konferans keçirilibdir orada. Orada Xarici İşlər Naziri Ceyhun Bayramov iştirak edibdir. O da ancaq Xocalıdan danışıbdır. Amma Ermənistanda baş verən hadisələrlə, bizim sərhədlərimizlə bağlı, torpaqlarımızla bağlı, orada baş verən hadisələrin bizim deməli, bu müharibədən sonraki vəziyyətlə əlaqəli şəkildə o məsələlərlə bağlı heç bir münasibət bildirilmirdi. Bu o deməkdir ki, mən belə başa düşürəm ki, bu günlərin Azərbaycan rəsmi siyasəti konkret olaraq Rusiyanın yanındadır və hətta ola bilər ki, hansısa bir məqamda Rusiya konkret olaraq əməli bir köməklik eləsin. Məndən bu qədər başqa nə müzakirədə maraqlı vəziyyət olarsa mən müdaxilə edərəm. Sağ olun, minnətdarım. Qurban bəy, buyurun sual. Mən İlham bəy, müsahibəyə hələli tam baxmamışam üstündə, o mən işləməliyəm, amma dediniz, deyəsən, o da müqayisə eləyibdir Paşinyanla Elçin bəyin hakimiyyətlərini. Dövrü, bəli, o vəziyyəti, bəli, müqayisə eləyərlərdi. O nəsən deyəsən, müqayisə elədi, bəli. İlham Əliyevin müsahibəsindən bağlı bir şey mən bildim, orada yəqin siz də fikir verdiniz. Bundan artıq ikinci dəfə də onu təkrarlayır. Dedi ki, biz Qarabağın çox hissəsini azad etmişik. Çox hissəsini azad etmişik. Və bu öməkdir ki, yəni bir hissəsi qalıb bu bir. İkincisi, mən şəxsən hesab edirəm ki, İlham Əliyevin Rusiya ilə bağlı tutduğu mövqe tamamilə doğrudur. İndiki siyasi situasiyada detallarına varmaq istəmirəm, çünki bu böyük bir mövzudur. Amma ümumən deyirəm ki, İlham Əliyevin Rusiya münasibətdə İstər bu Yerevanda baş verən hadisələrlə bağlı, istər ümumiyyətlə genel olaraq yanaşmalar doğru. İskəndərlə də bağlı onun dediyi fikirləri mən doğru hesab edirəm. Çünki sabah Rusiya Paşinyanın yalan dediyini sübut eləmək üçün onu Azərbaycanda sınaya bilər. Bu baxımdan bizim İlham Əliyevin şəxsiyyətinə, daxili siyasətdəki yanlışlıqlarına, mövqeyimizdən asılı olmayaraq onun doğru hərəkətlərini təqdir eləməliyim. Təşəkkürlər, sağ olun. Mən bitirdim. Sağ olun. Üzr istəyirəm, mahtara Qurban bəy dedi ki, o bir hissəsi. Amma onu da təkrar-təkrar Qurban bəy mətbuat konferansında bildirdi ki, prezident, ki, Qarabağ münaqişəsi artıq bitibdir. Müharibəsi bitib, münaqişəsi yox. Hə, dedi ki, Qarabağ müharibəsi bitibdir. Qarabağ məsələsi yəni bitibdir. Əgər bu bitib təkrar... Deməli, Qarabağ məsələsi bitib. Ay, İlham bəy, siyasət diplomatiyada hər söz, baxış, hıqqıltı, nəfəs önəmlidir. İlham Əliyev dedi ki, mən belə eşitdim. Dedi, müharibə bitib. Müharibə. Müharibə fazası bitib. Yəni, bu torpaqları yarımsız ki, deyir ki, bunu hələ Qarabağın bir hissəsini azad elədik. Yəni, bu müharibəni belə bitmiş hesab edir də, mən belə baxdım. Bəli, yəni, Qarabağ probleminin müharibə fazası bitib, qalıb diplomatik faza. Sabah lazım gəlsə yerə müharibə olacaq onsuz da.
Can Bey buyurun. Ben ümumiyyətlə, dünənki mətbuat konferansının o şəhid ailələrinlə qazilərin qəbul olunmasında Şuşa şəhərciyində qaçqınlara və Şuşa adından ev verilməsi, onların təqdir olunması görünür, işğaldan azad olunmuş torpaqlarla bağlı, Şuşa ilə bağlı yəqin ki, gizli məqamlar saxlanılır. Mən bunu belə başa düşdüm və orada da örgədilmiş bir şəhid anası idi, danışdı, öz minnətdarlığını bildirdi və s. və ilaxır. Amma bugünkü mətbuat konferansında İlham Əliyevin səhər dediyi ilə axşam dedikləri üst-üstə düşmür. Və sonda Rusiyanın silahlarını paradda yığıb göstərməsi və bunu məhv elədiyi, belə elədiyi, bunların hamısı nə ilə bağlıydı? Eləcə də bəyan edir ki, bizim Rusiyadan aldığımız silahların heç bir qüsur görməmişi, hamısı normal işləyir və s. və ilə axır. Amma heç o silahların da nə olduğundan bir kəlmə də olsun söhbət getdir. Müharibədə də istifadə olunan silahların əksəriyyəti SİHA-lar idi və Azərbaycan əskərinin şücayəti və qol gücüydü. Eyni zamanda hesab edirəm ki, mətbuat konferansında o tərcümələrdə böyük yanlışlıqlara yol verilmişdi. Səddindən artıq bərbat vəziyyətləri və İlham Əliyevin Rusiya ilə bağlı mövqeyi bizim gələcəkdə işğaldan azad olunmuş torpaqların sahib olmağımızla bağlı, orada Azərbaycan hökumətinin öz hakimiyyətini qurması ilə bağlı böyük çətinliklər yaranacaq və İlham Əliyev hesab eləmirəm ki, bu istiqamətdə işğaldan azad olunmuş, ən azından qismən azad olunmuş Azərbaycan torpaqlarında apardığı bugünkü siyasət uğurludur, uğursuzdur, belə qəbul edirəm və bu uğursuzluğa da qeyd elədim ki, Azərbaycanda bu istiqamətdə müxalifət adına nə deyilməlidirsə o deyilməlidir. O ki, qaldı sizin verdiyiniz təklif ki, İlham Əliyevə təklif eləməliyik ki, Ermənistanla bağlı orada gələcək hər hansı bir qüvvə ilə biz əlaqə yaratmayacaq, onu qəbul etməyəcəyik. Sözsüz ki, bizim təklifimizlə belə bir addım atmayacaq, amma bu təklif olunmalıdır. Ən azından müxalifət adına da, AXH adına da biz hər hansı bir bəyanatla çıxış eləməliyiksə, o istiqamətdə də mənə belə gəlir ki, ehtiyac var və bununla bağlı da fikirlərinizi deyərsiniz, Qurban Bey. Təşəkkür edirəm, sağ olun. Deməli, məsələ belədir, özür istəyirəm. İlham Bey indi ətrafı danışdı, şərt də verdi, mətbuat konferansı ilə də bağlı, Rusların mövqeyi ilə bağlı, İskəndərlə də bağlı və s. bağlı. Bu bir diskussiya istəyən məsələdir ki, bizim indi burada hər tərəfli bütün məsələlər səsləndirildi. Əslində, Zəfər paradında nümayiş etdirilən hərbi qənimət, Rus hərbi arsenalının metallonunun göstəricisi. Bunu gözəl vurgulandı, burada deyil. İkinci bir ciddi məsələ bu İskəndərlə bağlıdır. Partlamayan İskəndəri Paşinyan çıxışında partlatdı. Və bununla da əslində bir tövlükdə böyük bir zərbə vurdu. Bunu kim düşünürsə ki, bu bədahətən dedi, elə belə dedi, qətiyyət. Sadəcə olaraq dünyaya mesaj idi, Rusiyaya bir mesaj idi, hər kəsə mesaj idi və heç nəyi də, heç kəs siyasətdə bədahətən demir. Xüsusilə də o cür gələn və böyük dəyişikliyə səbəb olan gəlişi ilə, siyasətə gəlişi ilə səbəb olan, arxası olan, dəstəyi olan və istiqaməti, fəaliyyət istiqamətləri təkcə öz başı ilə, təkcə öz komandası ilə deyil, dünya tərəfindən də bu və ya digər dərəcədə dəstəklənən və s. adamlar belə bədahətən söz demirlər. Bu məsələ ilə bağlı da indi İlham Əliyevin mövqeyini mən bölüşmürəm. Hesab edirəm ki, bu ziyanlı bir mövqedir. Ona görə ki, həm də özünün attığı addımlarla, bu müharibədə əldə elədiklərimizlə üst-üstə düşmür. Bu, nə olsun ki, Rusiya istəmir, nə olsun ki, Rusiya belə istəyir, Rusiya istəyir ki, öz silahları olsun. Onda elə biz dayaqlardan da o fualar filmi yoxudur, pilotlu uçuş aparatı, böyle onu da Rusiyadan alardı da. Yəni, bütün bunların hamısı dünyanın gözü qabağı, bunu dünya təsdiq elədi. Bunu, deyək ki, hərbi gücü dünyada sıralanan birinci, ikinci, üçüncü, beşinci yerdə olanlar belə təsdiq elədilər. Bunu
Pakistan təsdiqlədi, İsrail təsdiqlədi, Amerika təsdiqlədi ki, bu məsələ belədir. Və bu təkcə bizim indi, belə deyək ki, sadəcə bir-iki termin öyrənən bilən adamlarımızın deyməsi ilə yox, mütəxəssislərin və özdəki dünya çaplı mütəxəssislərin bu barədə fikirləri var. Onun üçün də bizim indiki açıqlama mətbuat konferansında, xüsusilə də Rus silahına dəstək və erməninin əleyhinə, Ermənistanın əleyhinə və Paşinyanın dediyi məsələləri, Paşinyan bizim elədiklərimizi təsdiq edir. Bizim ordumuzun, silahımızın gücünün təsdiqini Paşinyan ortalığa qoyub. Onun üçün də bu məsələdə təbii diskusiya aparmaq olar. Məncə İlham Əliyevin bu addımı da yanlışdır. O başqa məsələ ki, hə, Rusiya ilə deyək ki, nəsə kişimlə danışmaq məsələsi və s. bunlardır. Bir maraqlı məsələ də detallı deyim ki, bizim nə qədər göydə vurulan raketlər vardı ki, Azərbaycan ordusunun, Azərbaycan hərbi silahının və məsləhətlərinin hesabına göydə vurulmuşdur. Ruslar bundan çox qərişandılar və bəzi məsələlər də var. İndi Ruslar hətta bizim qələbəmizlə də bağlı deyə bilərlər ki, bu məsələ belədir. Və bu zəfər paradında Erdoğanın iştirakına görə hələ gözlənilərdir Putin də Xan kəndində o müstəqilliyin 30-30 ili qeyd edirlər. Orada da iştirak edə bilərdi, amma nümayəndəsi ilə iştirak edərdi. Onun üçün də bu məsələ müzakirə istəyən bir məsələdir, diskusiya istəyən bir məsələdir. Hər halda bu məsələnin gündəmə gətirilməsi doğrudur. Qalır indi müxalifət kimi adına nə deyilməlidirsə də indi Nizami bəy təşrif edir, o da deyilsin. Nə deyilməlidir ki, bizim işimiz nədən ibarətdir? Biz bu məsələlərlə bağlı məncə ayrı-ayrı fərdlərin dedikləri bir ayrıdır. Təşkilatlarda bu məsələ ciddiliklə müzakirə olunmalıdır. Biz hansısa bir formada ilə bir gücə də malik deyirik ki, biz İrəvanda baş verənlərə və nəzərdə tutulan bu hərbi çevrilişə deyək ki, nəticələrini tanımayacaq deyək. Yaxud dünya dövlətlərinə, Türkiyə Cumhuriyyətinə, başqalarına da müraciət edək bunu deyək. Təsiri ötəri deyil, yəni belə təsiri üzrünü istəyirəm, keçərli deyil. Ötəri bir təsirə malik olacaq. Amma ayrı-ayrı mövqələr ola bilər. Təşkilatların bu məsələdə mövqeyi təşkilatın əleyhinə işləyər, ziyanımıza olar. Mən bu qənaətdəyəm. Amma hər halda qərar qəbul olunacaqsa, qərarlara da rəyət eləmək, qərarları da yerinə yetirmək borcumuz var. Olar mı? Buyurun, bəy. Nizami bəyin təklifinə dəstək olaraq, mən təklif edirəm ki, mütləq prezidentə İlham Əliyevə bir müraciət olsun. Bu müraciətin preambulasında da məhz belə bir fikir ifadə olunsun ki, İstər gələcəkdə, istər Azərbaycanda, istər Türkiyədə, eləcə də dünyanın istənilən ölkəsində qanunsuz yollarla, xüsusilə silahlı dövlət çevrilişi ilə hakimiyyətə gəlmə ehtimallarının qarşısını almaq məqsədi ilə və BMT-nin prinsiplərinə uyğun olaraq sizə xahiş edirik, təklif edirik ki, siz Azərbaycan dövləti adından Ermənistanda silahlı hərbi dövlət çevrilişi ilə ya qanunsuz yollarla hakimiyyətə gələcək qüvvələrlə əməkdaşlıq etməyəcəyiniz barədə bəyanat verəsiniz, hörmətli prezident. Bu çox vacibdir və preambulada yığma əsaslandırma olar ki, nəyə görə? Məsələn, Azərbaycanda da eyni hadisə baş verə bilər, Gürcüstanla baş verə bilər. Xatırlayırsınız da, məsələn, Türkiyədə hərbi çevrilişə cəhd oldu. O baş tutsaydı, onun nəticələrini dünya qəbul etməli idi mi? Venezuelada cəhd oldu. Başqa ölkələrdə bilirsiniz, Afrika ölkələrində 2 gündən bir silahlı axırın dəfə Nigeriyədə hardaydı, yenə dövlət çevrilişi oldu. Amma şeydə oldu yenə, müsəlmanlar qırmışlar ha, Muammərdə. Orada yenə oldu dövlət çevrilişi. Biz həm də elə bir dünya, beynəlxalq aləmə bir Azərbaycan siyasi əxlaqını uzağa qoymalıdır ki, qardaş, dövlət dünya doğrudan da demokratik cəmiyyət tərəfdarıdırsa, dünyanın hamının yanaşması belə olmalıdır. Yoxsa Amerika necə olur ki, dövlət çevrilişi olanda Misirdəki sisini dəstəkləyir. Başqa ölkədə dəstəkləmir. Niyə? Başqa ölkədədir. Bilirsiniz ki, sisini Türkiyə dəstəkləmədi. Bu gündə deyirlər ki, o da dövlət yaşayan qələbə hakimiyyəti olmaz. Bütün dünya belə yanaşmalıdır. Məncə bu bəyanat versə pis olmaz. O ki, qaldı İlham Əliyevin o Rusiya ilə, texnika ilə bağlı o gün dediyi, bu gün dedikləri. Mən çox xahiş edirəm, bir şey nəzərə alasınız. Siyasətdə önəmli olan söz danışmaq deyil, əməldir. Və siyasət bir dəfə dediyinin üstündə durmaq kişilik prinsipi ilə yürüməz.
O günler o lazım idi, onu eləyirlər deyirlər, bugün bu lazım, bunu deyirlər, hesab edirəm ki, düz eləyirlər. O günleri Rusun texnikasını fakt olarak danışmadan, heç söz demədən, gətirdilər meydana, dünyaya göstərdilər, budur, bak, Rusun texnikası budur, nəticəsi budur. Bugün də tərəfli ki, yox, texnika çox yaxşıymış, əlaymış. Yəni bu deməkdir ki, Türkiyənin texnikası ondan da yaxşıymış ki, biz onları metronu çevirə bildik. Yəni istərdim ki, İlham Əliyevin yaxşı və düzgün hərəkətlərini biz mütləq qeyd eləyək və qəbul eləyək ki, sabah onun eyibləri və nöqsanlarını deyəndə xalq bizim səmimiyyətimizə inansın. Bitirdim mən, sağ olun. Təşəkkürlər. Burada öz dediklərinizi, əvvəl dediklərinizi təsdiq eləməkdən ötürdü. İlham Əliyevin məsələsi deyil. Üzr istəyirəm. Başlanırda belə demişdir ona görə. Halda İlham Əliyev Peskovun dediyindən o tərəfə gedə bilməz. İlham bəy, buyurun. Mən təşəkkür edirəm. Qurban bəy, sizin nəzərdə tutduğunuz siyasəti və o siyasi gedişləri bu günləri Azərbaycan xalqını, bax bu belə deyək, qoyunun dibinə salan, bu çökürdən İlham Əliyevə heç prioriteti yoxdur. İlham Əliyev bu gün nə danışırsa, dəyişən formada, fikir dəyişənlik formada, onu bilin ki, onun bizim dövlətçiliyə də heç prioriteti yoxdur. O yalnız və yalnız bir nəfər deyilir, robot kukla kimi də elə bir ki. Oradan hətta mən şübhəliyəm ki, bilirsiniz də, Köçəryanın axırıncı Moskva səfərindən sonra Ermənistanda bu məsələlər başladı qaynamağa. Hətta mən şübhəliyəm ki, Köçəryanın axırıncı səfərində ola bilsin ki, bu və ya digər formada İlham Əliyevə də Köçəryanın Ermənistanda bugün atdıqları addımlar vəziyyətində İlham Əliyev hansı addımlar atacaqdı, o göstərişləri qalıqdı. O siyasət ki, siz ki, deyirsiniz, o siyasi baxımdan belə, bax bu vəziyyətdə bu fikrini də dəyişə bilər ki, o münasibətlər ki var, ha, onu bilin ki, onun bizim xalqımıza, bu günlərin bu məzmun durumda olan millətimizə zərrə qədər xeyri ola bilməz. İlham Əliyevin bizim cəmiyyətin içərisində, bizim bu atmosferə buraxdığı nəfəs də zəhərdir. Bunu açıq biz bilirik də, görürük də. İndi baxın da, bu qədər bizim qələbəmiz var da, belə deyək də, bu Allahın möcüzəsi ilə reallaşmış bir qələbəmiz var. Bu adam bu qədər bizim qələbəmizi, o qələb müharibədən dərhal sonraki gündən başlayaraq, görün, özünün o ifadə elədiyi sözlərdə, hərəkətlərdə, əməllərdə, nə bilim, o başqa da onun o qədər o qara niyyət işləri var ki, bir döyür, iki döyür, sahib tutarmaq olmur. Bunun hamısı bizim ziyanımıza işlədi, bugünkü günə qədər. Onun özü bizim qələbəmiz gözünə salmaqla məsul oldu. Yoxsa sizin dediyiniz təbii ki, o, belə deyim də, o dünya çapında, o möhtəşəm, o siyasətin İlham Əliyev, İbrahim İlham Əliyev, bu günləri indi o mətbuat konferansında da uzun uzadı, danışdı. İnanırsa o qədər belə Xocalıdan danışır. Amma baxırsan ki, insan səmimi deyil də. Ən azından bu Azərbaycan vətəndaşıdır, cavab Azərbaycanlıdır. Ən azından bu Xocalıdan danışanda o müəyyən mənada haradasa bunun o hissləri, bunun o ifadəsini. Bəli, buyurun, buyurun, mən çox danışdım deyəsən. Yəni, mən bunu içərdən gəldi deyəm, Qurban bəy, onun siyasət, İlham Əliyevin, Qurban bəy, bizim siyasətəm deyəsən, heç bir aidiyyatı yoxdur. Onu danışır. Onun bəlkə də danışa-danışa fikri, o offshore zonalarda olan o milyardları var, o hansısa o Britaniyada olan məhkəmənin yanındadır bəlkə də. Təşəkkür edirəm. Təşəkkürlər. Başqa fikir demək istəyən yoxdur ki, bizim hakimiyyətimizin siyasəti məhlə siyasətidir, məhlə. Məhlə siyasətidir ki, görürsünüz, artıq 5 nəfərdən artıq icazə verilmirlər Xocalı abidəsi ziyarət olunsun, yalnız 5 nəfər ola bilər. Yəni, 5-5 gelib ziyarət olunmalıdır. Ziyarət edənlər dayanmadan ziyarət edəməlidirlər. Şuf belə əmr verib. Xocalı soyqırımı, anım günü qeyd olunur adada. Ada, yəni Azərbaycan Diplomatiya Akademiyası Universitetində. Ada Universitetində. Azərbaycan Diplomatiya Akademiyası Universitetində. Paşayevin rektor olduğu universitetdə. Qeyd olunur orada, amma qeyd olunmalıdır rəsmi dövlət yadında. Dünya diplomatlar üçündür. Hətta Xarici İşlər Naziri ona gedir. Hətta nə bilim, kimlərsə gəlir, rəsmi nümayəndələr də gəlib orada iştirak edirlər. Amma bunu qeyd edəməlidir, Milli Məclisdə qeyd olunmalıdır anım günü. Qeyd olunmalıdır daha böyük, yəni ki, nə bilim, Lenin Sarayında. İndi düz belə onun adı Lenin Sarayında, fərqi nədir, Lenin Yahiyyədərən. Belədir, Lenin Sarayında qeyd olunmalıdır. Başqa, yəni belə yerlərdə qeyd olunmalıdır, daha geniş istimaiyyətlə. Amma görürsünüz ki, öz məhləmizdə, öz universitetimizdə, öz qohum əqrabamızdan bir yerdə, özümüz 2-2-5-5 belə qeyd eləməliyik. Yəni anım günündə, bu soyqırımda belə qeyd eləyik. Onun üçün də siz dediklərinizdə həqiqət payı çoxdur. İstəyərdim elə Tarif bəyin dediyinə bağlı, indi özüm burada yoxdur, amma həqiqətən o da vacib bir məsələ. Amma mən biraz o, belə deyim ki, müsbətə yönlü bir məsələni istəyirəm, qeyd edeyim ki, bu bizdə də bir belə
nətər deyə, bu həvəs yarasında gələcək iclaslarımızda, toplantılarımızda daha belə coşku ilə iştirak edə bilər. Əvvəlki bax bu pandemiyada dövründə ondan sonra həqiqətən də indi düzdür. Burada mən indi Qurban bəyin tərifi üçün demirəm, var reallığı deyəcəm. Azərbaycanın burada rolu var. Amma əvvəlki toplantılarımızdan həqiqətən də bu sonuncu toplantılarımız belə həm görüntü baxımından, həm belə müzakirə baxımından məzmunca çox zəngindir. Şəxsən mənə çox belə ləzzət edir. Və bu müzakirələr, qızışmalar, dəyişmələr, tartışmalar, bizim bu çox-çox fərqlidir. Mən əvvəllər, məsəl üçün, mən artıq bu müzakirənin nəticəsini təbii ki, Qurban bəy yəqin çəkir, artıq da qalacaqdır. Həqiqətən də mən baxıram ki, həm özümüzdə artıq peşəkarlaşırıq. O toplantıların o qaydalarına uymaqla, o çeşitli məsələlərin müzakirəsi ilə. Həm də ki, mən baxıram ki, bizim həqiqətən də Azərbaycan cəmiyyətinə bir samballı təşkilat kimi təqdim olunmamız üçün artıq real bir vəziyyəti yarada bilmişik. Yetər ki, biraz sayı tərkibimizi çox halda, xüsusilə Rəhim bəyin bizim yanımızda olmağını təşkil eləmək lazımdır. Mən bilirəm ki, Rəhim bəydə həqiqətən gündəlik məlumatlar, o qeyri-rəsmidə, Rusiyadan xüsusilə, Rusiyadakı vəziyyətlə bağlı çox olur. Həm də ki, Rəhim bəyin də özünə məxsus, indi o həyatı yaşamış, o tarixi yaşamış bir şəxsiyyətdir. Ona görə də mən istəyərdim ki, o müzakirələrimizdə Rəhim bəy də iştirak eləsin. Amma həqiqətən bugünkü bax, bu toplantımızda çox fərqləndi. Müsbət mənada irəliləyiş var. Təşəkkür edirəm. Olar mı? Təşəkkür edirik. Siz söhbətin əvvəlində də demişdiniz Rəhim bəy məsələsini. Bilirsiniz ki, Rəhim bəy ev dustaqlığına buraxılıbdır. Onu bilirsiniz də, yəni hüquqşünas kimi. Bizim də indi Qurban bəy danışar, heç bir problem yoxdur. Lazımsa gelib görüşərik də danışarıq, təşkil edirik. Qurban bəy, buyurun. Məncə Rəhim bəyə narahat eləməyə dəyməz. Rəhim bəy onsuz da istədiyi vaxt ağayla da görüşür, danışır, müzakirə edir. Rəsmi olaraq onu belə ehtiyac yoxdur. Əksinə biz çalışmalıyıq Rusiyada. Məsələn, Rəsul bəy var, bilirsiniz, Rüfət bəy var, Rüfət Rəsulov, Nizhni Novqorodda. Rusiyadan, Avropadan olan bəzi adamları belə iclaslarımıza qoşaq, onlara status verək. Getdikcə həm sıramız böyüsün, həm də xaricdə yaşayan azərbaycanlılar bilsinlər ki, doğrudan da burada təşkilat var, bunlar nə iş görürlər. Onları qoşmağımız daha məqsəd yox, onunla ki, Rəhim Qazıyev. Buyurun, mən qutarım. Təşəkkür. Mən elə deyirdim ki, siz o məsələni Rəhim bəylə həll edərsiniz. Başlanğıcda da indi də İlham bəy təkrarladı, Rəhim bəylə bağlı. Rusiyadan gündəlik məlumat var, siz də istəsəm gələdik. Bir də Rəhim bəyin əhatə dairəsi genişdir, bunlar da var. Mən bir indi nə tər məsələyət olar, öyle deyək. Məncə Qurban bəy bu məsələyə münasibət bildirdi. Və bu münasibət də elə qane edici münasibətdir, hər kəs üçün. Bizim o dediyiz adamlar ki var, ha, Rusiyadan və Avropadan olan adamlar. Adamlarla bağlı da gəlin elə həvalə edək bu məsələni Qurban bəy. Onun daha çox əlaqəsi var. Həm Azərbaycanlı zəng deyirlər, söz deyirlər, fikir deyirlər. Qoşulurlar yaxud o koordinatlarını versin, biz burada həll edək, operativ şəkildə həll edək, necə məsələ edək. Özləri ilə danışıb sizə məlumat verirəm. Təşəkkürlər. Telefonla qatılmaq istəyir Tahir bəy, etiraz yoxdur ki. Buyursun. Zəng edir. Assalamu aleyküm və rəhmətullahi və rəhmətullahi. Azərbaycan Xalq Hərəkatı olandan bizə heç vaxtı yardım olmuyor. Bəli, ondan əlavə də hər ay biz jurnalistlərə maddi kömək eləmişik və bizim xalq hərəkatı yazıca gəlir mitingdə də hər birimiz kömək elədik. Mən də kömək elədim. Yəni, bu bizim təftiş olunmağımız yersizdir. Mən bilmirəm, Qurban bəy deyə qəbul edəcəm. Qurban Mahmud ağa nə özü yer, nə də başqasına verər. Yəni, bu mənada ki, Ağa, mən icazə verim bu Tahir bəyin bu mövqeyinə bağlı fikrimi deyim. Olar mı? Yaxşı. Buyurun. Mən çox təəssüf edirəm ki, biz hələ də bu təfəkkürlə yaşayırıq. Hörməti Tahir Abbasına, bu təfəkkürlə bir addım da irəli gedə bilməzsiniz. Xalqı da arxanı qaldıra bilməzsiniz. Siz din adamısınız, deyirsiniz ki, Quran oxuyursunuz. Siz xahiş edirəm, Quranın bir ayəsi var. Ona diqqəti bir oxuyarsınız. Allah Teala bizə deyir ki, ey insanlar, işləmlərinizi yazılı edin. Ey insanlar, işləmlərinizi yazılı edin. Yəni, müqaviləni borc verirsən, borc alırsan, xərcləyirsən, bunları yazılı edə.
qeyd elə. Mütləq. Deyir, mütləq şahid gətirin. Aranızda bir əhd peyman bağlayana mütləq şahid gətirin. Bunlar Allahın tələbidir. Sən bu günləri hörmət Tahir Abbaslı. Əgər maliyyə ilə bağlı məsələni Mir Mahmudun təftişi kimi qəbul edirsənsə, yazıqlar olsun mənə, sənə yox. Yanlış. Yazıqlar olsun mənə ki, mən bu cavan ömrümü sizlə birlikdə sürdürəm burada. Ay qardaş, başına dönün. Bu nə yanaşmadır? Bu nə əxlaqdır belə? Pul olan yerdə hesabat lazımdır. Eşdiniz də hamınız, bax burada iclasda iştirak edənlər. Tahir bəy dedi ki, mən orada olduğum müddətdə axıya yardım olmayıb. Eşdiniz? Bəli. Eşdiniz mi? Abi eşitti. Yardım ala, yardım olup olmuyor Bakiye'ye. Niye olmuyor ki? Ben bildiğim ne kadar var. Ama defteri kitabı bizde olmuyor değil mi? Onun o demek ki olmuyor. Yok, sizin de baktınız olur bakın. Defter kitabı indi evvel olur ne olur. Para kaçtırıp hesaba sizden de verilip size zabat. Beğeni, beğeni. Sizin de baktığınızda yok, yardım yani, olurdu. İndi Tahir bizim elimizde, diyende. Bizim elimizde olmuyorsa, biz görmeyorsa o demek ki hiç olmuyor. Olup. İndi Tahir Abbaslı bunu deməklə nə demək istədi? Bax siz nə başa düşdünüz? Bunu deyək ki, Rusiyada yaşayan, bir dərəcə məfəri olduğu kimi bu söhbətlərimizi. Rusiyada, Avropada yaşayan, Azərbaycanda olan və axıya yardım edən adamlar bunu eşidəndə Mir Mahmud Mirəlioğlunun haqqında, bundan da əvvəl Rəhim Qazevin haqqında nə düşünəcəklər? Təftişdirik. Tahir Abbaslı sənin dediyindir, ləkəliyən yoxsa mən dediyim. Başa düşmədim. Hesabatlı olmalıdır bu meselelerde. Adam hesabatlı sevir. Saymağı sevir. Saymağı sevir. Ben çok hoş edeyim. Ben böyle şeyler koyun kırağa. Ya siyaset de meşhur olarak siyaseti kimi? Yoksa yok, yok, böyle kimse hoş gelmek için neyse hoş söylemeye ihtiyaç yoktu. Eğer maliye varsa yok. Hesabat lazımdı. Adam da bilmelidir ki yardım edenler bilmelidir ki yardımın hesabı kifayet değil diye. Bu problemler yaranır. Olan yardımda falan yerlere kaçtanıptı. Burada düşmedim. Ne zaman Mir Mahmud'u tepsiş edemeyi olmaz. Bu ne söz değil bile? Ben anlamadım bunu. Yok o söz demedi. Biraz ondan da bəhs dedi. Möhkəmin dedi. Herhalde ağa ben çok xahiş edirəm. Adamların bile yanlış düşüncəsinə dərhal reaksiya vermək lazımdır. Və belə şeylere son koymak lazımdır. Nə Əbülfəz Elçibəy kimsə burada güya məndən çox istəyir iddia eləməsin. Nə də Mir Mahmud Mirəlioğlu güya kimsə kimsə müdafiə eləmək fikrinə düşməsin. Ayıbdır. Bizim nə yaşımıza, nə əxlaqımıza, nə də mövqeyimizə yaraşmır belə şeylər. Çox açığı deyirəm mən, Tahir Abbaslının bu iradı ki, bu müzakirəsi, təklifi çox yersiz və ziyanlı hesab eləyirəm. Təşəkkürlər. Sağ olun, Qurban bəy. Sizin kamera yəqin qeyd aldı. Mən o məsələni bitirməkdən ötürü telefonu qapatdım və dedim ki, bağışlayın, danışıq alınmadı. O da düzgün deyil. İmkan verməli adam danışsın ki, görək Tahir Abbaslının özünün ümumiyyətlə bu məsələlərə münasibəti necədir? Qoyacaq danışardı. Mən sizin reaksiyonunuzu görürəm hamısını. O da bizi eşidir. Hə, buyursun, danışsın. Davam edin. Görək nə olur. İzah edeyim, açıqlayayım. Buyur. Nəzərə al ki, bundan sonra dediklərinin hamısı sənin əleyhinə çevriləcək. Buyur. Eyni olsun, eyni yox. Mən mənim olsun, dövlətimiz var olsun, millətimiz var olsun. Bir gün öncə bir keçən dəfə Tahir bəyin dedik sadalarını nəzərə aldım. Fikir elədim ki, yəni biz büdcədə, maliyyədə su istifadə olunmuyor. Düzdür, mən xəstə olanda ağa ziyarət elədi və 200 manat yardım elədi. Allah kömək olsun, hər kim onu göndərmişdi vasitəsi olana da. Ama sonra da özüm də borç istədim, onu da Allah kömək olsun, onu da 200 manat kömək elədi. İnşallah sağlı olsun. Neyse söhbəti mən burada itirirəm bu mənədə. Buyurun, bundan bağlı da təşrif yoxdursa, vardırsa deyin, yoxdursa keçinləşdirək artıq. 2 saat yarım olur. Mənim sözüm yoxdur. Təşəkkürlər. Mənim də sözüm yoxdur, amma bu bir şey elə nəzarətdə saxlayaq ki, indi elə məlumat aldıq ki, sabahlarım Azərbaycan, Rusiya və Ermənistanın baş nazirlərinin, müavinlərinin təcili toplantısı çağırılıb Moskvaya. Üçü də bu son ana qədər məlumat var idi ki, yəni Ermənistanın baş nazirinin müavinindən o səfərə gedib getməyəcəyi məlum deyil. Amma indi məlum oldu ki, hər üç ölkənin baş nazirinin müavinləri sabah Moskvada toplanacaqlar. Yəni bunu da deyim ki, nəzərdə saxlayasınız. Bana başqa sözüm yox. Sağ olun. Bəlcə bunlar Xankəndində toplanmırlar, Bakıda toplanmırlar, İrəvanda toplanmırlar. Ama söhbət
Burada olacak. Bəs basmada toplaşırlar. Aydındır. Teşekkürler, sağ olun. Sizin fikriniz var mı? Sizin. Teşekkürler. Hamıza teşekkür ederim. Sağ olun. Kusura bakmayın. Toplantımız bitmiştir. Sağ olun.